Salam, hər vaxtınız xeyir olsun. Mən Fidan İskəndərova, FES Tədris Mərkəzinin Azərbaycan dili müəllimiyəm. Bugün biz sizlərlə leksika bölməsindən olan testlərin izahına baxmaq istəyirik. İzahlara başlamazdan öncə bildirmək istəyirəm ki, əgər siz hər hansı bir dil test toplusunun, hər hansı bir mövzusunun izahını istəyirsinizsə, 077-598-38-00 WhatsApp nömrəsi ilə əlaqə saxlayıb, həmin PDF-ləri və onların izahını əldə edə bilərsiniz. İndi isə başlayaq bizim, belə deyək də, bölməmizin izahına. Sual 1. Nöqtələrə yerinə uyğun gələn sözləri müəyyənləşdirək. Cavabımız olacaq D variantı. Yarı gör, özün danış, ev yıxar, ara sözü. Pis söz qəlb puldur, yiyəsinə qaydar. Deməli, 4-də çıxdı. Sözün doğrusunu uşaqdan xəbər al. Sözün yalanı olmaz, yanlışı olar. Səhrada gül bitməz, cahilə söz yetməz. Cavabımız olacaq D variantı. Sual 2-də cavab A variantıdır. Mərd özündən bilər, namərd özgədən. Ağıllı öyrənməyi xoşlar, axmaq öyrətməyi. Bu fikir hardasa razı deyiləm, amma bir məsəldir. Məcburuq ki, düzgün yazaq. Dəvəcə boyun olunca, düyməcə ağlın olsun. Bu da çıxdı. Daha sonra. El yandıran şamı söndürmək olmaz. Elm parayla yox, çalışmaqla ələ gəlir. Cavab A variantı. Sual 3. Sözlərdən birinin leksik mənası düzgün izah olunmayıb. Nikbin kədərli deyil, bədbin olsaydı kədərli olardı. Nikbin həyat sevər dəksinə kədərli deyil, müsbət mənalı bir ifadədir. Cavab A variantı. Sözlərdən birinin leksik mənası düzgün izah olunmayıb. Cavab C variantı. Çünki biz bilirik ki, aforizm yığcam və dolğun mənalı ifadədir. İlxı, at ilxısı, lətafət, incəlik, zəriflik, mətni isə davamlı və dözümlü sayılır. Bitki növü sayılacaq nə? Flora. O səbəbdən cavab C variantı. Biri gəmilərin düz yolla hərəkətini tənzimləyən işarədir. Cavab olacaq B variantı. Yadda saxlayın, qeydinizi aparın. Mayak gəmilərin düz yolla hərəkətini tənzimləyən işarədir. Biri meşədə kiçik açıq sahə mənasındadır. Təbii ki, cavab A variantı. Tala kiçik açıq sahə hesab olunur. Hansı cərgədəki sözlərin leksik mənası yoxdur? Cavabımız C variantı. Çünki bunların hamısı köməkçi nitq səsidir və köməkçi nitq səsinin leksik mənası yox, yalnız qrammatik mənası var. Biri köksdən yuxarı abidə mənasındadır. Təbii ki, cavab Y. Büst köksdən yuxarı abidə mənasındadır. Sual 9. Ecazkar sözünə aid düzgün cavabı müəyyən edək. Cavabımız C variantı. Çünki qəribə möcüzəli mənasını verir. Məsələn, ecazkar səs, qəribə səs, möcüzəli səs. Köhnəlmiş söz deyil, çünki hal-hazırda da dilimizdə var. Səs sözündən əvvəl işlənərək frazioloji birləşmə yaradır, bəli. Ecazkar səs məcazi bir ifadə yaratmır. Çünki səs həqiqətən də ecazkar, yəni möcüzəli, qəribə ola bilər. Həm də frazioloji birləşmə biz onu belə deyək də, daha çox feil, yəni məsdər formasında görürük. Məsələn, deyək ki, cin atına minmək, dilotu yemək, fikir verin, məsdər formasındadır. Deməli, elə buradan da bilin ki, frazioloji deyil. Sinonimi təvazökar deməkdir. Təvazökar
Sadə deməkdir. Sizcə qəribənin sinonimi sadə olar mı? Olmaz. Amonim kimi işlənə bilir. Məncə ecazkar deyəndə ağlımıza başqa bir müxtəlif mənalı bir söz gəlmir. Düzgün cavab C variantı. Sual 10. Nakam sözü ilə bağlı səhv fikirdir. Cavabımız C variantı. Sinonimlik yarada bilsəydi, belə deyək də, nakamın sinonimi nə ola bilər? Məncə heç nə ola bilməz. Cavabımız olacaq C variantı. Tək mənalıdır, bəli. Arxaizm deyil, bəli. Çünki hələ də işlədirik. Amonim kimi işlənə bilmir, razıyıq. Leksik mənasına görə arasına çatmayan deməkdir, bəli. Düzdür. Cavab olacaq C variantı. Çünki sinonimli yarada bilmir. Mülahizə sözünün leksik xüsusiyyətlərlə bağlı səhv fikirdir. Cavabımız olacaq Y variantı. Tək mənalıdır, düzdür. Fərziyə sözü ilə sinonimdir, bəli. Düzdür, çünki mülahizə yürüdürəm, fərziyə yürüdürəm. Leksik mənasına görə irəli sürülən fikir, bəli. Amonimlik yarada bilmir, razıyıq. Sinonimi mübahisədir, qətiyyən. Mübahisədə bəhs var. Yəni, hər hansı bir iki nəfər arasında, çoxluq arasında olan bir bəhs var. Amma mülahizə fikir yürütməkdir. Cavab Y variantı. Qazan sözünün leksik xüsusiyyətlərlə bağlı səhv fikirdir. Cavabımız C variantıdır. Aha, baxaq. Leksik mənasına görə nəyinsə əldə edilməsi deməkdir. Bəli, qazanc var, nəsə əldə etmişəm. Gəlir, qazancım, gəlirim, düzdür. Çox mənalı sözdür, bəli. Məsələn, mən özümə dost qazanmışam, düzdürmü? Mənim bu işdən qazancım dost olub. Antonimi zərər ziyandı, bəli. Qazancın nə qədərdir, zərərin nə qədər oldu? Deməli, əksdir. Cavab C, termin ola bilməz. Möhtəşəm sözünün leksik xüsusiyyətləri bağlı səhv istəyir. Cavabımız C variantı. Möhtəşəm, mötəbər ola bilməz. O səbəbdən cavab C. Əzəmətli ola bilər sinonimidir. Termin kimi işlənə bilmir, razıyıq. Amonim ola bilmir, bilmir. Kontekstdən asılı olaraq məcazi mənada işlənə bilər. Bəli, möhtəşəm səs. Deməli, məcazi məna ilə frazioloji birləşməni səhv salmayın. Möhtəşəm səs ola bilər, o məcazi ifadədir sadəcə, yəni frazioloji birləşmə deyil. Hiddət sözünün leksik xüsusiyyətlərlə bağlı səhvi müəyyən edək cavabımız Y variantıdır. Çünki hiddət köhnəlməyib, köhnəsiydi, mən onu işlədə bilməzdim. Cavab Y variantı. Sual 15 ilə davam edək. Məxfi sözü ilə bağlı səhvi istəyir bizdən cavabımız B variantıdır. B olmağına səbəb nədir? Məsələn, məxfi sözü. Gizli sözü ilə sinonimli yaradır, düzdür. Amonimli yaratmır, düzdür. Leksik və qrammatik mənası var, bəli, çünki əsas nitq səsidir. Hamı tərəfindən anlaşılır, anlaşılır. Xəlvət sözünün antonimidir, səhvdir. Cavabımız olacaq B variantı. Çünki məxfi elə xəlvətlə eyni mənadadır, əks deyil. Aşkar olsa deyərəm ki, antonim sayılar. 16 ilə davam edək. Cavabımız olacaq C variantı. Çünki ezamiyyət məzuniyyətə çıxaraq istirahətə getmək deyil. Ezamiyyət bir işi başqa bir yerdə görməkdir. Eyni işi görürsən, amma başqa bir filialda mı deyək, başqa bir ərazidə mi deyək? Məsələn, harasa ezam olundum. Cavab C variantı. Sual 17. Birində dünya sözünün mənası ilə cümlədə işlənməsi arasında səhvlik, uyğunsuzluq var. Cavab B. Yer kürəsi. Hər ürəyin öz yer kürəsi bir səadət arzular olmaz. Deməli, buradakı məna bura uyğun gəlmir. Cavabımız olacaq B variantı. Gətirmək təzə üsluba gərəkdir, köhnə ictimai quruluşu. Gəncin əlini sıxarkən elə bil onun mənəvi aləmini dəyişirdi. Bütün aləmi gəzsən, yenə də belə at tapa bilməzsən. Dünya, gəlin bunu da yerinə salaq, xalq yığılsa da dediyindən dönən deyil.
Deməli, qısa və konkret. Dünya sözlərini çıxarıb yerinə bunlardan birini qoyuram, olur uyğunluq. Amma bir variantda uyğunsuzluq oldu. Cavab B variantı. 18-ci. Deməli, sualda düzgün cavab yoxdur. Gəlirik 19-a. Hansı sözün leksik mənası düzgün? İzah olunmayıb. Cavabımız A variantı. Abstrakt, konkret izahı olan sayılmaz. Abstrakt, mücərrəd olanlara deyilir. Abstrakt məna. Yəni, biri var konkret, biri var abstrakt. Abstrakt, konkret olmayan məna sayılır. Cavab A variantı. Hansı sözün leksik mənası düzgün? İzah olunub. Cavabımız C variantıdır. Lətafət həqiqətən də incəli, zərifli sayılar. Aha. Cavab C variantı. Hansı sözün leksik mənası düzgün? İzah olunmayıb. Cavabımız D variantı. Çünki elm deyirsə astroloq yox, astrologiya olmalıdır. Logiya. Cavab D variantı. Hansı bir sözün leksik mənası düzgün izah olunub? Cavabımız B variantı. Çünki həqiqətən də yarımada üç tərəfi su ilə əhatə olunmuş quru sahədir. Mükalimə kəlimə, kəlam sözlərindən götürülüb deyə cavabımız D variantı olacaq. Çünki iki şəxs arasında söhbət sayılır kəlmə. 24. Tənə sözünün leksik mənası ilə bağlı doğru fikirdir. Cavabımız Y variantıdır. Çünki tənə danlaq, məzəmmət, kinayə deməkdir. Cavab Y variantı. Məna baxımından məntiqi arzılığı gözləməklə cərgəni tamamlayaq. Cavabımız C variantı. Şanlı, şövkətli, şöhrətli və şərafətli bir-birin əvəz eləyən sinonimlərdir. Cavab C variantı. Sillogizmə əsasən nöqtələrin yerinə uyğun fikri müəyyən edək. Leksik mənası olan sözün qrammatik mənası da var. Vətən sözünün leksik mənası var. Nəticə, vətən sözünün qrammatik mənası da var. Çünki biz bilirik ki, birinci hökmdə yazılıb ki, hansısa sözün leksik mənası varsa, avtomatik onun qrammatik mənası da olmalıdır. Deməli, vətən sözünün leksik mənası varsa, onun nəyi də var? Qrammatik mənası da var. 27. Hansı sözün iki samiti onun kar qarşılığı əvəz edilsə, yeni mənalı söz yaranmaz. Cavab Y. Faza, saman, səfər, tələ. Cavab Y. Köfər olmaz. Davam edək 28 ilə. Cavabımız olacaq Y variantı. Limon, liman sözlərinin leksik xüsusiyyətlərlə bağlı düzgün fikirlərdir. İkisinin də leksik və qrammatik mənası var, çünki ikisi də əsas nitq səsidir. Bu düzdür. Sözlərdən biri arxaikləşib, heç biri köhnəlməyib. Sözlərin biri əşyanın adını, digər əlamətini bildirir, qətiyyən, hər ikisi adını bildirir. Ammoninli xüsusiyyətinə malik olmayan sözlərdir. Aha, baxaq, bəli, heç birinin ammonimi yoxdur. Sözlərin ikisi də çox mənalıdır. Xeyr, cavabımız olacaq 1 və 4. Biri torpaq, ağac və ya daşdan düzəldilmiş qədim süni təpə mənasındadır. Kurqan, bunlar əzbərə dayanan məqamlardır. Bunlardan biri yeraltı qəbir mənasındadır. Sərdabə. Biri vaxtı ilə əhali tərəfindən seçilən və kəndin inzibati işlərini idarə edən adam mənasında işlənirdi. Təbii ki, kətdalar. Biri qədim şəhər hasarları üzərində tikilən müşahidə yeri mənasındadır. Cavabımız olacaq D variantı. Çünki bürclər bəli. Qədim şəhər hasarları üzərində tikilib. Biri çətin dağ zirvələrinə çıxan adam mənasındadır. Cavab Y. Alpinistlər həqiqətən də dağ zirvələrinə çıxan insanlardır. Biri hərbçilərin bayram şərəfinə təntənəli keçidi mənasındadır. Bu yaxınlarda da keçirilmişdi. Parad. Cavabımız D variantı.
Biri öz fikrini sübut etməyə çalışanlar arasında başlanan bəhs mənasındadır. Cavabımız B. Mübahisə, bəhs, baxın, bəhs, deməli bəhs var burada. Biri müəyyən bir işlə əlaqədar səfərə göndərilmə mənasındadır. B variantı, ezam olundum, başqa bir belə deyək, iş görmək üçün başqa əraziyə ezam olundum. Biri çoxlu at mənasındadır, cavabımız E. At ilxısı, köpək sürüsü. Topçularımızın atdığı mərmi düşmən cəbhəsini yerlə yeksan etmişdi cümləsində xəbərin ifadə etdiyi leksik mənaya uyğun gələni hansıdır? Cavabımız B variantı. Yerlə yeksan etmək, darmadağın etmək sayılır. Cavab B variantı. 39. Təvazökar sözünün leksi xüsusiyyətlərlə bağlı düzgün cavabı müəyyənləşdirək. Cavab D. Çünki təvazökar sadədir, lovğa isə onun əksidir. Cavabımız D variantıdır. Bivəfa sözünün leksi xüsusiyyətləri bağlı səhvi müəyyən edək. Cavab Y. Çünki bivəfanın məcazi bir mənası yoxdur ki, onun çox mənalı olduğunu deyək. Naliyyət sözünün leksi xüsusiyyətləri bağlı səhv fikir hansıdır? Cavabımız E variantı. Aha, Y variantı olmağına səbəb. Naliyyətim var, o demək deyil ki, mənim sərvətim var. Naliyyətin var, uğurum var deməkdir də. Müvəffəqiyyət, uğur deməkdir. Var dövlət demək deyil. Qalibiyyət sözünün leksi xüsusiyyətlərlə bağlı düzgün fikri seçin. Cavabımız D variantı. Sinonimi var, bəli var. Antonimi var, bəli var. Müstəqil leksik mənaya malikdir, bəli malikdir. Bəli. Cavab olacaq D variantı. Qabiliyyət sözündə leksik xüsusiyyətlərə bağlı səhv istəyir. Cavabımız B variantı. Arxaizm deyil, sinonimi var. Qalibiyyət sözü ilə antonim sayılmaz. Elə bil ki, bayaqkinin əksidir. Cavabımız olacaq B variantı. Ədalət sözünün leksi xüsusiyyətlərinə görə səhvi müəyyən edək. Cavabımız A variantı. Antonimi ətalət deyil. Ətalət fizikada bir qanundur. Ətalət qanunu. Yəni, bir ədalətlə yaxından uzaqdan bir əlaqəsi yoxdur. İstehsa sözünün leksi xüsusiyyətlərlə bağlı səhvi müəyyən edək. Cavabımız A. Çünki istehsa ilə hər hansı bir fikri deyirəmsə, onu hər kəs anlayır ki, mən nə demək istədim. Amma arxaizm odur ki, kimsə onu anlamır, köhnəlib. Axı, istehsa sözü köhnəlməyib. 46. Maarif sözünün leksi xüsusiyyətləri bağlı fikirlərdən biri səhvdir. Cavab B. Aha, maarif savadsız biliksiz demək deyil. Cavab olacaq, daha doğrusu belə deyək. Əksi savadsız biliksiz demək deyil. Cavab olacaq B variantı. Tənə sözünün leksi xüsusiyyətləri bağlı səhv istəyir. Cavabımız olacaq Y variantı. Tənə cəza, əzab demək deyil. Cavab olacaq Y variantı. Sevinç sözünün leksi xüsusiyyətlərlə bağlı səhvdir biri. Cavabımız B. Çox mənalı sözdür. Xeyr, çox mənalı söz deyil. Çünki məcazi bir ifadə kimi istifadə edə bilmərik. Lətafət sözünün leksi xüsusiyyətlərlə bağlı səhvi müəyyən edək. Cavabımız A variantı. Arxaik deyil, hər kəs anlayır. Necə arxaik olsun? Məlumat sözünün leksi xüsusiyyətlərə bağlı səhvi müəyyən edək. Cavabımız A. Sinonimlərə əhvalat sərgüzəş deyil, qətiyyən. Məlumat vermək, əhvalat vermək demək deyil ki, cavab olacaq A variantı. Maaş sözünün leksi xüsusiyyətlərə bağlı səhvi müəyyən edək. Cavabımız olacaq D variantı. Axı, maaşı bugünə qədər də eşidirik, işlədirik, ən məşhur, hər ay ən azı 20 dəfə, 30 dəfə işlətdiyimiz bir sözdür. Bu, niyə arxaik olsun ki? 52. Zəif sözünün leksi xüsusiyyətlərlə bağlı səhvi müəyyən edək. Cavabımız D variantı. Çünki tək mənalı deyil. Məsələn, zəif münasibət çox mənalıdır. Qorxaq, cəsarətsiz.
Xeyr, biri zəifdirsə, o demək deyil ki, qorxaqdır, cəsarətsizdir, düzdürmü? Deməli, 4. Antonimi yoxdur, var. Antonimi də güclü deməkdir. Cavab olacaq D variantı. Məsələn, zəif, oxuyan, qorxaq demək deyil ki, deməli, 4-ü ona görə biz səhv götürdük. 53. Aha. Əhvala sözünün leksik xüsusiyyətlərlə bağlı səhv istəyir. Cavabımız olacaq A variantı. Sinonimi yoxdur, sinonimi var. Sərgüzəşt var. Cavab A. Mehriban sözünün leksik xüsusiyyətlərinə görə səhvi müəyyən edək. Cavabımız olacaq D variantı. Antonimi yoxdur, antonimi var. Cavab olacaq D variantı. 55. Mənfəət sözünün leksik xüsusiyyətlərlə bağlı düzgün cavabları müəyyən edək. Cavabımız D variantı. 2, 4, 5. Qrammatik mənası var, var. Antonimi zərər, ziyan sözləridir, sözləridir. Leksik mənası fayda, qazanc deməkdir, deməkdir. Cavab olacaq D variantı. Mətn sözünün izahı hansı cavabda düzgün verilib? Cavabımız A. Yazılı nitqin bir parçasıdır həqiqətən də. Cavab A. Hansı sözün mənası düzgün göstərilməyib? Cavabımız C. Müsahibə, bəhs sözündən deyil. Mübahisə bəhs sözündəndir. Cavab C. Hansı sözün mənası düzgün göstərilməyib? Cavabımız C. Tərənnüm həm müsbət, həm də mənfi cəhətləri göstərmək deyil. Cavab olacaq C variantı. Hansı bənddə stenografiya sözünün leksik mənası düzgün göstərilib? Yadda saxlayın. Xüsusi işarələrlə sözləri cəld yazma üsulu. Hansı bənddə təəssürat sözünün leksik mənası düzgün göstərilib? Cavabımız olacaq Y variantı. Təəssürat əşya hadisənin insan şüurunda buraxdığı iz. Təəssüratları necədir? Cavab Y. Güney sözünün leksik izahı ilə bağlı səhv fikri göstərək. Cavabımız Y. Şərq sözü ilə sinonimli yaradır. Xeyr, cavabımız səhvdir. Cavab olacaq Y variantı. Şərq sözü ilə sinonim deyil. Quzey sözünün leksik təhlilə bağlı səhvi göstərək. Cavabımız B variantı olmuş olacaq. Çünki antonimi var. Quzey, güney, şərq, qərb. Tərəf sözünün leksik izahı ilə bağlı səhvi müəyyən edək. Cavabımız D. Sinonimi yoxdur, amma sinonimi bəli var. Cavabımız olacaq D variantı. 64. Tanrı sözünün leksik izahı ilə bağlı səhvi müəyyən edək. Cavabımız Y variantı. Antonimi var, antonimi yoxdur. Tanrının əksi olmaz. Ehtiram sözünün leksik təhlilindəki səhvi göstərək. Cavabımız D. Ehram hara, ehtiram hara. Ehtiram hörmət deməkdir. Ehram isə hörmət demək deyil. Rişxan sözünün leksik izahı ilə bağlı səhvi göstərək. Cavab D. Çünki rişxan etmək riqqət sözü ilə sinonim ola bilməz. Belə yadda saxlayın. Riqqət müsbət bir mənadır. Rişxan isə mənfi bir mənadır. Bunlar sinonim olmaz. Kiməsə rişxan diləmək, kimisə qınamaqdır. Riqqət isə heyrətlənməkdir. Bəxşiş sözünün leksik izahı ilə bağlı səhvi göstərək. Cavab C. Çox mənalı deyil, tək mənalıdır. Bunlardan biri xərclənən vəsait mənasındadır. Cavabımız A variantı. Məxaric. Elə bil ki, pulu xərclədin, xaric etdin özündən. Mədaxil, daxil etməkdir pulu. Biri sərgilənən, sərgidə nümayiş etdirilən əşya mənasındadır. Cavabımız C variantı. Eksponatlar, yəni sərgidə nümayiş olunan əşyalar. Biri çiğdi təmizlənmiş, çiğsiz pambıq mənasındadır. Cavabımız olacaq Y variantı. Mahluc, yadda saxlayın. Qəm sözünün leksik xüsusiyyətlərlə bağlı səhvi müəyyən edək, edək. Cavabımız B. Çünki qəm isimdir, şad sifətdir. O səbəbdən antonimi ola bilməz.
Sözlərdən birinin leksik mənası düzgün göstərilməyib. Cavabımız A variantı. Fauna bitki aləmi deyil. Floradır bitki aləmi. Fauna heyvanlar aləmidir. Sözlərdən birinin leksik mənası düzgün göstərilməyib. Cavabımız olacaq D variantı. Flora əksinə heyvanlar yox, bitkilər aləmidir. Metonimiya sözünün leksik izahı ilə bağlı səhv fikirdir. Cavabımız olacaq Y variantı. Köçürmək mənasını vermir. Cavab Y variantı. Gülərin sözünün leksik izahı ilə bağlı səhv fikirdir. Cavabımız olacaq Y variantı. Arxaizm olsaydı biz onu indi işlədə bilməzdik. Başa düşə bilməzdik. Deməli cavab Y variantı. Hansı sözün leksik mənasının izahı verilməyib? Cavabımız olacaq B variantı. Çünki gəlin bir-bir baxaq. Məsələn, olsun nə? Hərbi xidmətə buraxılma tərxis. Bu çıxdı. Danlaq məzəmmət tənə. İnkişaf dəyişmə təkamül. Toponim coğrafi ad. Cavab B variantı. Hansı sözün leksik mənasının izahı verilməyib? Cavabımız olacaq D variantı. Baxaq görə niyə D-dir? Aha, gəlin ən rahatdan başlayaq. Başqasının hərəkətini, danışıq tərzini təkrar etmək. Kimisə taklit etmək. Eşitmişik, düzdür mü? Taklit. Türklər demiş. Deməli, bu getdi. Qorxutma, təhdid deməkdir. Bu da getdi. Məlumatın yalan olduğunu bildirmə. Mən təksib edirəm bunu. Əksin deyirəm. Qəbul etmə, təqdir. Sən, bu, sənin fikrin təqdirə layiqdir. Bəyəndim sənin fikrini. Cavab olacaq D variantı. Verilən fikirləri hansı sözə aid etmək olar? Cavabımız olacaq, deməli, A variantı. Eyni nitq səsinə aid amonimdir. Termin kimi işlənə bilir. Çox mənalıdır. Burun, bəli, coğrafi termin kimi işlənir. Verilən fikirləri hansı sözə aid etmək olar? Cavabımız olacaq Y variantı. Tək mənalıdır, razıyıq. Termin kimi işlənə bilmir, bilmir. Müxtəlif nitq səsinə aid amonimdir, amonimdir. Bəli, cavab A variantı, Y variantı. Köhnə sözünün leksik xüsusiyyətlərlə bağlı səhvləri müəyyən edək. Cavabımız D variantı. Termin kimi işlənir. İşlənmir axı. Sinonimi yoxdur. Var qədim, amonimli var, yoxdur. 3, 5, 6. Hansı sözün leksik mənası düzgün verilməyib? Cavabımız olacaq B variantı. Subyekt üzərində iş görülən şəxs. Aha, baxaq görək. Məncə, subyekt üzərində iş görülən əşya deyil. O səbəbdən cavab olacaq B variantı. Subyekt şəxsdir. Obyekt üzərində iş görünən əşya sayılır. Cavab B variantı. Hansı sözün leksik mənası düzgün verilməyib? Cavabımız olacaq, olacaq, olacaq D variantı. Çünki fəaliyyəti icra edən şəxs subyektdir. Obyekt üzərində iş gördüyümüzdür, subyekt isə fəaliyyəti icra edən şəxsdir. 83. Boya və boyaq isimlərinin leksik mənaları ilə bağlı ortaq cəhəti müəyyənləşdirək. Cavabımız B. Çünki bütün üslubu məqamlarda bir-birini əvəz edə bilməz. Çünki biz bilirik ki, əvəzlənmə hər zaman öz hökmünü doğrultmur. Cavabımız B variantı olacaq. Sən ey şeirlərinlə xalqa can verən şair, sən ey dünən kimsəsiz təkcə can verən şair. İşarələnmiş ifadələr haqqındakı fikirlərdən yanlış olan cavab D-dır. Birinci misradakının sinonimi dirildən sözüdür. Sinonimi özü kimi məcazi olmalıdır. Ona görə sinonim olmaz. Cavabdır. Bəndlə bağlı fikirlərdən biri səhvdir. Cavabımız olacaq B variantı. Dördüncü misradakı ağlım çaşar ifadəsinin frazioloji sinonimi dəli olmaq deyil. Çünki dəli olmaqda nə var görün? Ol, et, bil var. Axı, bunlar frazioloji birləşmə yaratmırlar. B
Bəndlə bağlı fikirlərdən biri səhvdir. Cavabımız olacaq A variantı. Çünki 4-cü misrada evi dağılmaq ifadəsinin frazeoloji sinonimi işlənib. Evi dağılmağın sinonimi talan olmaq deyil, ol et bil ilə sinonim düzəlməz. Fikirlərdən biri səhvdir, cavabımız olacaq B. Baş amonim olmaz. Çox mənalı olar amonim olmaz. Fikirlərdən biri səhvdir, cavabımız olacaq C variantı. Göz amonim olmaz. İnsanın bədən üzvlərinin əksəriyyəti çox mənalıdır. Verilən sözlərin hər üçünə aid olan ortaq xüsusiyyətləri müəyyən edək. Cavabımız B variantı. Müxtəlif nitq hissələrinə aid amonimdir, razıyıq. Hər biri amonimdir və hər üçü də müxtəlif nitq hissəsi. Fərasət sözünün leksik zahilə bağlı səhv fikirdir. Cavabımız olacaq 2 və 5. Termin kimi işlənir, işlənməz. Antonimi fərsiz, xeyr. Çünki bu sifətdir, bu isə isimdir. Fərasətli olsaydı deyərdim ki, fərsiz olar antonimi. Cavabımız 2 və 5. 91. Cavab 3 və 5. Zərif sözünün leksik izah ilə bağlı səhvi istəyir. Tək mənalıdır. Bir də məktub paket ilə mənası, yəni uyğundur. Xeyr, zərif olsaydı məktub paket olardı. Düzdürmü? Cavab olacaq 3 və 5. Aha, verilən sözlərin hər üçünə aid olan ortaq xüsusiyyətləri müəyyənləşdirək. Cavabımız olacaq 1 və 4. Çünki müxtəlif nitq hissəsinə aid olan amonim sözlərdir. Həm leksik, həm də qrammatik mənası var. Cavabımız olacaq 1 və 4. Nümunədə altına xətt çəkilmiş sözlə bağlı yanlış fikri müəyyən edək. Cavabımız olacaq 1 və 5. Çünki ixtiyar cavanlıq sözü ilə belə deyək, antonim deyil, çünki ixtiyar sifətdir, cavanlıq isimdir. Bir çıxdı, 5. Termin kimi işlənə bilər, bilməz. 1 və 5 cavabımızdır. Cümlələrdə altına xətt çəkilmiş sözlər əsasında uyğunluğu müəyyənləşdirin. Aha, baxaq. Bəşəriyyət üçün ən böyük təhdidlər ətraf mühitin çirklənməsi, nüvə müharibəsi və terror kimi cinayətlərdir. Aha, təhdid, bayaq demişdik, qorxu, hədə deməkdir. 1B Yeni layihənin özünə məxsusluğu insanları təşviq yolu ilə tərəqqiyə səsləməsindədir. Buna uyğundur A, yəni bir işi görmək üçün dilə tutmaq, həvəsləndirmək. Təşviq etmək, həvəsləndirməkdir. İnsan təlqin vasitəsilə başqalarının fikirlərini dəyişə bilər. Buna da uyğundur hər hansı bir fikir qəbul etdirmək üçün edilən təsir. 1B, 2A, 3C olmuş olacaq. Kədəri sözünün leksik mənası ilə bağlı doğru fikirdir. Cavabımız 1, 3, 4. Leksik mənaya malikdir. Qəmli, qüssəli, məhsun sözlərlə sinonimdir. Antonimi şəndir. 5 səhvdir, çünki qrammatik mənaya əslində malikdir. Amonim kimi işlənə bilməz. Sərbəst sözünün leksik xüsusiyyətlərə bağlı doğru fikri müəyyənləşdirək. 1, 2, 4. Leksik mənaya malikdir. Var dövlət sözlərlə sinonimdir. Antonimi yoxdur. Bəli, hər biri düzdür. Nümunədə altına xətt çəkilmiş sözlə bağlı doğru fikirləri müəyyən edək. Aha, baxaq. 1 və 2. Eyni nitq hissəsinə aid amonimli olan sözdür. Bir də, deməli, şəkil görünüş mənasında işlənmişdir. Bəli. Baxaq. Cavabımız olacaq 1 və 2. 5 diaqramına əsasən uyğunluğu müəyyən etməliyik. Baxaq, bu hissə yalnız bura aiddir. Bu
Bu hissə yalnız bura aiddir, bu hissə isə həm buna, həm də buna aiddir. Birə uyğun gələnlər. Məncə B, bir də C. Əhvalatın sinonimi həqiqətən də hadisədir, antonimi də yoxdur. 1 BC. 2. Aha, həqiqətən də lətafət incəlik, zəriflik, gözəllik deməkdir, deməli 2D. Görək, lətafətlə əhvalatın ortağı nədir ki? Onu da 3'e yazaq. Olacaq. Qrammatik mənasına görə isimdir. Bəli, hər ikisi isimdir. Bir də. Amonim söz deyil, bəli deyil. 3A-yı. Cavab olacaq. 1BC, 2D, 3A-yı. Uyğunluğu müəyyən edək. 1-ə uyğundur de. Belə yalnız qrammatik mənası olan söz kimi işlənilə bilər. Bəli, məsələn, bunu Mərdan belə bilmirdi. Yəni, ədat kimi işləndi. Daha sonra baxaq. Çap. Həm isim, həm də fel. Biri var çap maşını, biri var atı çapmaq. Deməli, 2A. 1D, 2A, 3. Sifət. Eyni nitq səsinə aid olan amonimdir. Bəli, insanın sifəti, bir də var isim sifət say. Deməli, 3, B. Bir də 3-ə uyğundur, Y. Termin kimi də işlənə bilən sözdür, bəli. Cavab olacaq 1D, 2A, 3B-yi. Başlayaq sözün həqiqi və məcazi mənası, tək mənalı və çox mənalı sözlər, terminlər və arxaizmlər. Verilmiş nümunədə nöqtələrin yerinə hansı söz daha uyğundur? Cavabımız olacaq D variantı. Əl tutmaq, sözü tutmaq, topa tutmaq. Verilmiş nümunədə nöqtələrin yerinə hansı söz daha uyğundur? Cavabımız C variantı. Köynəyin qolu, çayın qolu, ağacın qolu. Baş bədənin tacıdır, gözlər onun daş qaşı. Altından xətt çəkilmiş sözlər leksik baxımdan nə sayılır? Cavabımız olacaq D variantı. Baş, göz, ümumiyyətlə insanın bədən üzvlərinin əksəriyyəti məcazidir. Köhnəlmiş sözlər cərgəsini göstərin. Cavab C variantı. Məsələn, bu köhnəlməyib, bu köhnəlməyib, bu aha, bəli, təlis, nimdər, doqqaz. Bunlar da dialektlərdir. Köhnəlmişlə dialekti qarışdırmaq olmaz. Məsələn, bu da köhnəlməyib. Cavab olacaq C variantı. Yəni, köhnəlmiş odur ki, hal-hazırda qətiyyən işlətmirik. Köhnəlmiş sözlər cərgəsini göstərin. Cavabımız C variantı olacaq. Məsələn, bu köhnəlməyib, bu köhnəlməyib, bu köhnəlməyib. Daha sonra, məsələn, bunlar köhnəlməyib və s. Cavab C variantı. Quru sözü hansı birləşmədə məcazi mənada işlənmişdir? Cavabımız olacaq Y variantı. Adam quru ola bilməz. Ağır və iti sözləri hansı cərgədə həqiqi mənada işlənmişdir? Cavabımız B variantı. Daşın ağırlığı, ülgücün itiliyi. Həqiqətən də ağır daş ola bilir, iti ülgüc ola bilir. Köhnəlmiş sözlərdən ibarət olan cərgəni müəyyən edək. Cavabımız olacaq B variantı. Bu köhnəlməyib, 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 köhnəlməyib. Cavab B. Köhnəlmiş sözlərin cərgəsini seçək. Cavabımız B. Köhnəlməyib, köhnəlməyib, köhnəlməyib. Düzdürmü? O səbəbdən cavabımız olacaq B variantı. Hansı cümlədə məcazi mənada işlənmiş söz var? Cavabımız olacaq A variantı. Münasibətin soyuqluğu yoxdur. Amma suyun soyuqluğu var, çayın şirinliyi var, çörəyin şirinliyi var, havanın soyuqluğu var. Cavab olacaq A variantı. Şirin sözü hansı cümlədə həqiqi mənada işlənmişdir? Cavabımız D variantı. Şirin çay həqiqətdir. Məcazidir, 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 məcazidir. Cavab D. Hansı sırada çox mənalı söz işlənmişdir? Cavabımız C variantı. Bunların heç biri çox mənalı deyil, amma uşağın üzü ilə suyun üzü çox mənalıdır. Çox mənalı sözlər cərgəsini müəyyən edək. Cavabımız olacaq A variantı. Məsələn, bu çox mənalı deyil, bu da deyil, bu da deyil, bu da deyil. Cavab olacaq A variantı. Böyük otaq və böyük vəzifə. Buradakı böyüklər məcazidir. Biri dilçilik terminidir. Cavabımız olacaq B variantı. Çünki məsələn bu kimyadadır, bu tarixdədir, bu heca vəzni, əruz vəzni, bu ədəbiyyatdadır.
Bu da ümumiyyətlə rəssamlığa aid olan bir termindir. Cavab olacaq B variantı. Biri dilçilik terminidir. Cavabımız olacaq D variantı. Dialektlər, terminlər, etimologiya bunlar ana dilində, dilçiliyimizdə olan terminlərdir. Biri dilçilik terminidir. Cavab olacaq D variantı. Otaq genişdir. Bir də var ürək genişliyi. Məcaziyə gedir. Cavab Y variantı. İmtahandan kəsilə bilməriyə axı deməli məcazidir. Cavab D variantı. Hansı cümlədə sifət məcazi mənada işlənib? Cavabımız olacaq C variantı. Ağır xasiyyət. Soyuq su, şirin çörək, soyuq külək, şirin çay. Amma ağır xasiyyət olmaz. Hansı cümlədə feil məcazi mənada işlənib? Cavabımız olacaq Y variantı. Təbiətin adamın üzünə gülməyi alınmaz. Düzdürmü? Deməli cavab Y variantı. Hər üçü çox mənalı sözdür. Cavab olacaq A variantı. Həyat lövhəsi sözünü kəsmək, kimisə saymaq, adam yerinə qoymaq. Arxaizmlər cərgəsini seçməli cavab D variantı olacaq. Məsələn, bu olmaz, bu olmaz, bu olmaz, bu da olmaz. Cavab D variantı. Arxaizmlər cərgəsini göstərək cavabımız olacaq D variantı. Bu olmaz, bu olmaz, bu olmaz, bu da olmaz. Cavab olacaq D variantı. Hansı sifət çox mənalı söz kimi işlənə bilmir? Cavabımız olacaq B variantı olacaq. Qara bəxt, soyuq münasibət, isti münasibət, boz adam. Hər biri məcaziləşdi. Hansı feil çox mənalı söz kimi işlənə bilmir? Cavabımız olacaq C variantı. Üz çevirmək, ağ yuyub qara sərmək, kimisə sözlə bişirmək, söz atmaq. Cavab C. Aşağıdakı terminlərin hansını qarşısındakı sözlə əvəz etmək olmaz? Cavabımız olacaq Y variantı. Komediya, məzhəkə, obraz, personaj, dialog, mükəlimə, faciəyə, tragediya. Amma dekorasiya, remarka ilə yaxından uzaqdan bir əlaqəsi yoxdur. Tərkibində iki çox mənalı söz işlənən cümlə. Cavabımız olacaq B variantı. Şkafın gözü, stolun ayağı. Cavab B variantı. Tərkibində iki çox mənalı söz işlənən cümlə. Cavab B variantı. Baş, bir də yol. Arxaizmlər cərgəsini göstərək cavab A variantı. Məsələn, bu arxaikləşməyib, bu da, bu da, bu da. Cavab A. Məktubu apardım, verilişi apardım. Deməli, cavab olacaq Y variantı. Məktubu apara bilirəm harasa, təhvil verirəm, amma verilişi təhvil verə bilmirəm. Cavab Y variantı. Hansı cərgə yalnız terminlərdən ibarətdir? Cavabımız C variantı. Baxın, bu termin deyil, bu da deyil, bu da deyil, bu da deyil. Cavab C. Üz sözü hansı cümlədə məcazi mənada işlənib? Cavabımız A variantı. Kiminsə üzü, yəni yalandan da belə deyil, məcazidir. Cavab A variantı olmuş, olacaq. Göz var, göz var, deməli cavab olacaq. C variantı. Çünki biz bilirik ki, insanın bədən üzvlərinin əksəriyyəti məcazidir, yəni çox mənalıdır. Çox mənalı söz deyil, cavabımız olacaq C variantı. Kəndin ətəyi, fikir çəkmək, gəminin burnu, kök, məsələn, sözün kökü. Deməli, cavab olacaq C variantı. Qayın amonimdir. Çox mənalı söz deyil, cavab olacaq B variantı. Xəbər tutmaq, düzdürmü? Qaş, məsələn, üzüyün qaşı, kəndin ayağı, kəndin ətəyi. Cavab B, dağın ətəyi daha doğrusu. Tərs üzü, dərd üzür. Biri var insanın üzü, biri var üzmək feili. Cavab olacaq A variantı. Həm amonim, həm də çox mənalı ola bilər. Məsələn, insanın üzü, bir də var suda üzmək. Bu amonimdir. Bir də var ki, belə deyək, kitabın üzü. Cavab A variantı. Göz sözü hansı sözlərə birləşdikdə məcazi məna bildirir? Cavabımız olacaq 2, 3, 4. Dolabın gözü, bulağın gözü, səhərin gözü. Yəni, məcazilər lazımdır. Yalnız termin kimi işlənən sözlərdir. Cavabımız olacaq 1, 3, 6. Sintaksis, orfografiya, bir də sinekdoxa. Yəni, sinekdoxa. Yəni, bunlar, yadda saxlayın ki, yalnız bu sahə ilə məşğul olanlar bilə bilər. Yalnız termin kimi işlənə bilən variant 3, 6, 7. Folklor, fiksaj, bir də orfoepiya. Bunları heç kim anlamır. Yalnız termindir. Yalnız termin kimi işlənən sözlərdə cavabımız olacaq 2, 3, 4, akvarel, tuyuq, bir də boğaz. Bunları heç kim anlamır, ancaq öz sahəsi anlayır. Yalnız termin kimi işlənən sözdür cavabımız 2, 4, 5, leksika, frazeologiya, bir də relief.
Nümunədə hansı misralardakı işarə eləmiş sözlər həqiqi mənada işlənib? Cavabımız olacaq 1, 3, 5. Mən istəyirəm, uşaq ağlamasın, yanğın sönsün. Bulud ağlasa məcazi olur. Analı ya anasız, burada ümumiyyətlə heç nə yoxdur. Ümid də sönməməyi məcazidir. Cavab 1, 3, 5. Ağır sözü verilənlərdən hansı ilə söz birləşməsi yaradarkən həm həqiqi, həm də məcazi mənad kimi düşünə bilər? Cavabımız 1 və 3. Ağır yüküm var, yəni mənəvi belə deyil, problemlər, ağır yüküm var, tutaq ki, deyirəm, qardaşıma mən baxıram, bacıma mən baxıram, bir də var, deyirəm ki, ağır yük daşıyıram. Daha sonra ağır adam, biri var çəki mənasında ağır, bir də var xasiyyət mənasında ağır. Amonimlər, sinonimlər, bir də antonimlər, başlayaq. Birinci sualın cavabı C-dir. Səbəb, nəfis, zərif, tamah olacaq nəfs. Daha sonra, ələm, yadda saxlayın, dərd, qəm, kədər deməkdir. Bir də müxtəsər də yığcam. Cavab olacaq C variantı. Sual 2. Nümunələrdə fərqləndirilmiş sözlərin sinonimlərinin işlənmə ardıcıllığı. Cavabımız olacaq C variantı. Görə niyə? Zərif bayaq dedik, nəfisdir. Nəfs olacaq tamah. Daha sonra hüzün olacaq kədər. Yığcam olacaq lakonik. Cavabımız C variantı. Altından xətt çəkilmiş sözlər adlanır. Sarı, sarı. Ümumiyyətlə, yadda saxlayın. Sarı sözünün 3 sənə müxtəlif həqiqi mənası var. Biri var sarı rəng. Biri var sarımaq feyli, qolumu sarı. Bir də var evə sarı gedirəm. Deməli, sarı, sarı, sarı oldu amonim. Göylərə baxıram, qapısı bağlı. Yerlərə baxıram, bağçalı, bağlı. Deyir ki, bu sözlər nədir? Cavabımız olacaq D variantı. Bağlı, bağlı. Qapısının bağlı olmağı ilə bağçalının bağlısı, vurğu da eyni yerdə, başlanğıc forması da eyni sayılır deyə nə sayılacaq? Amonim sayılacaq. Altından xətt çəkilmiş sözlər nə adlanır? Eynən bayaqçı kimi cavab A. Sarı, bir də sarı. Cavabımız olacaq A variantı. Qarı düşmən dost olmaz. Belə bir cümlə verir və deyir ki, altdan xətt çəkiləndən nə sayılır? Təbii ki, sinonim sayılır. Düşmənlə dost bir-biri ilə nədir? Sinonimdir. Həm isim, həm də sifət kimi işlənə bilən amonim. Qazmaq, yitə, aha, işlənsin deyir. O səbəbdən cavab olacaq elə A variantı. Çünki dolu yağdır. Nə yağdır? İsimdir. Dolu qab. Necə qab? Sifətdir. Qaz, biri var, belə deyir, dəm qazı. Bir də var yeri qaz, isim və feildir. Qitə isimdir ancaq, min isim, daha doğrusu min sifət və çaşdıq, min say və feildir. Ləpə isə dənizin ləpəsi var, dalğa mənasında. Bir də var fındıq qoz ləpəsi. Cavab A variantı. Həm isim, həm də sifət kimi işlənə bilən amonim sözü cavabımız Y variantı. Neft buruğu, bir də var buruq çaç. Cavab olacaq Y variantı. Amonimlər cərgəsini müəyyən etməli. Cavabımız Y variantı. Yay, at, don. Yay, xəbər yaymaq. Bu, məcazidir, razıyam. Biri var oxun yayı. Yayı atıb oxu gizlətmək mənasında. Bir də var yay fəsli. At. Biri var heyvan mənasında at. Biri var topu at. Don. Biri var donmaq. Biri də var geyim mənasında don. Cavab olacaq Y. Məsələn, bu amonim deyil, məsələn, bu amonim deyil, bu amonim deyil, bu amonim deyil və s. Cavab Y variantı. Hansı sıradakı sözlər antonim deyil? Cavabımız olacaq A variantı. Ağarmaq, qızarmaq antonim deyil. Ağarmaq, qaralmaq antonim olar. O səbəbdən cavabımız A variantı. Sözlərdən yalnız biri amonim kimi işlənə bilir. Cavab B. Gəlin, gəlin. Bunlar vurğusu dəyişməklə mənası dəyişən sözlərdəndir. Əsr amonim olmaz, bunlar da amonim olmaz. İnci, mirvari mənasında inci, bir də var incimək mənasında inci. Cavab B.
Sinonim sözlər cərgəsini müəyyən edək. Cavabımız olacaq Y variantı. Hündür, yüksək, uca bir-birinin sinonimidir. Həkimlə hakim, gözlə qaş, səhərlə axşam, ləpəklə çay almaz. Hansı cərgədəki sözlər amonimdir? Cavabımız olacaq D variantı. Çünki top. Biri var deyirəm ki, mərmi, top. Bu mənada hərbdə işlədilən bir sözlərdən biridir. Biri də var deyirəm ki, top. Oynadığım, yəni futbol oynadığım top. Bal. Biri var 10 bal aldım. Biri də var deyirəm yediyimiz bal. Ay. Biri var nida, ay aman. Ay başıma gələnlər. Bir də var ay. Səmadakı ay. Cavabdır. Hansı cərgə amonimlərdən ibarətdir? Cavabımız C. Bez. Bezmək, usanmaq. Bir də var parça mənasında bez. Daş. Biri var su daşdı. Bir də var yerdə olan xırda daşlardan. Ov. Biri var balıq ovu, biri var ovmaq. Cavab C. Amonim sözlər cərgəsini müəyyən edək. Cavabımız D variantı. Ləpə. Dənizdə yaranan ləpə. Bir də var qoz fındıq ləpəsi. Biz. Ayaqqabını tikmək üçün bir alət. Bir də var şəxs əvəzliyi. Say. Birdən beşə qədər say. Bir də isim sifət say əvəzliyi. Deməli, hər biri nə oldu? Amonim sayıldı. İsimlərdən ibarət sinonim cərgəsini müəyyən etməliyik. Cavabımız olacaq Y variantı. Çünki isim istəyir. Bunlar isim deyil, isim deyil, isim deyil, isim deyil. Cavab olacaq Y variantı. İsimləri istəyirdi. Amonim sözlər cərgəsini müəyyən edək. Cavabımız Y. Bayaq dedik bezi ki, necə oldu? Bunu siz deyərsiniz artıq. Bayaq demişik, yar. Qolumu yar, biri var yarım gəldi. Düz. Əşyanı yerə düz. Düz danış və s. Biz. Ayaqqabı bizi, bir də əvəzliyi mənasında biz. Cavab olacaq Y variantı. Sinonimlərdən ibarət cərgəni müəyyən edək. Cavab A. Dünya, aləm, cahan, kainat sinonim sayılır. Yalnız antonim sifətlər olan həm antonim istəyir, həm də sifət istəyir. Cavabımız Y. Çünki bunlar sifət deyil. Çünki bu antonim deyil. Çünki bu antonim deyil. Çünki bu sifət deyil. Cavab olacaq Y variantı. Nümunədə altından xətt çəkmiş söz leksi baxımdan hansına aiddir? Cavab D. Gətirib onları yada təbrizim, baş əmə, cəllada yada təbrizim. Biri var insanın yaddaşı, bir də var doğma mənasında, yad, doğmanın əksi mənasında. İnsanın yaddaşı ilə əks məna olan, belə deyək, insanın yaddaşı ilə doğmanın əksi olan yad bir-birinə ilə nə sayılır? Amonim sayılır. Amonimlərdən ibarət cərgəni müəyyən etməli cavabımız C variantı. Sol, yol, dağ, bağ. Biri var bitki soldu, biri var sol yanım, sol tərəfimdə belə deyək. Biri var getdiyimiz yol, biri var saçımı yol. Biri var dağ çəkmək, bir də var, məsələn, dağ ismi. Düzdür mü? Yəni, bildiyimiz yüksəlik, yüksək təpəlik, dağlıq təpəlik. Deməli, bunu bildik. Bir var bağ, aramızdakı bağ, bir də var, deməli, bağ, bostanın bağı. Cavab olacaq C variantı. Sözlərdən biri amonim kimi işlənə bilir. Cavabımız C variantı olacaq. Aha. Daha doğrusu C deyil, Y variantı. Aha, çünki təsnif, muğamda təsnif var. Bir də var təsnifatına görə mən bu mövzunu üç yerə bilirəm. Sözlərin üçünün də amonim olduğu cərgəni müəyyən edək. Cavabımız B. Biri var üzmək, suda üzmək. Biri var insanın üzü. Biri var saçımı yol, biri var getdiyim yol. Biri var tək oturmaq, biri var sənin tək oxuyuram. Yəni, bənzətmə bildirən qoşma kimi. Cavab B variantı. Antonim sözlərin cərgəsini müəyyən etməli. Cavabımız A. Çünki bu antonim deyil. Çünki bu antonim deyil, bu da antonim deyil. Cavab A variantı olacaq. Sinonimi olan, baxın, sinonimi olan cərgə. Cavab B. Çətin, qəliz, tərəqqi, inkişaf, varlı, imkanlı.
Yəni demir ha bir-birilə sinonimdir. Elə demir. Deyir ki, sinonimi olan. Hansı cərgədəki sözlərin hamısı amonimdir? Cavabımız Y variantı. Yediyimiz yağ, bir də var yağış yağdır. Sağ tərəf, bir var inəyi sağdır. Oynaq sümüyü, bir də var oynaq insan. Cavab Y. Antonimlər cərgəsini müəyyən etməliyi cavabımız olacaq A variantı. Uzun, gödək, böyük, kiçik, gecə gündüz. Cavab A. Amonim sözlər cərgəsini müəyyən edək cavabımız D. Biri var ud nəfəs alətidir, biri var dərmanı ud. Biri var mənim yadımda qalmır bu dərs. Yad mənasında, yaddaş mənasında. Biri var yad insan, doğma insan. Cavab D. 29. Hansı sıralardakı hər iki söz amonim kimi işlənə bilər? Cavabımız C. 2 və 5. Dan. Nəyisə dandım, bir də var dan ulduzu. Din. Dinmək, bir də var İslam dini. Yaş, qurunun əksi mənasında yaş, bir də var insanın 26 yaşı var. Quru, biri var nəmin əksi quru, biri var qurumaq feli. Cavab C variantı. Biri günahsız sözünün sinonimidir cavabımız C. Məsum, masum insan türklər demiş. Günahı yoxdur, masumdur bu. Cavab C. Biri vurulmaq sözünün sinonimidir cavabımız Y variantı. Mən ona vuruldum, mən ona bənd oldum. Yara bənd oldum, yara vuruldum. Biri kədəri sözünün sinonimi deyil, cavabımız olacaq C variantı. Çünki kədərli masum deyil də türklər demiş. Masum bayaq dediyimiz günahsız olanlardır. Biri batmaq sözünün sinonimidir, cavab Y. Hər tərəf qaranlığa batdı, qaranlığa qərq oldu. Hansı cəlgədəki sinonimlər həmişə bir-birini əvəz eləyir? Eynək və çeşmək hər zaman bir-birin əvəz edir. Məsələn, mən testi yoxladım, mən testi sınamadım ki. Gözəl əsər, göyçək əsər olmaz ki, düzdürmü və s. Cavab olacaq Y variantı. Hava soyuq idi, oyun havası çalındı. Belə bir cümlələr verib, deyir, hava nədir? Hava amonimdir, yadda saxlayın. Cavab A variantı. Pis yaxşı da hər kəsin bildiyi antonimdir. Düzlük, əyrilik hər kəsin bildiyi antonimdir. Altından xətt çəkilmiş sözlər bir-birinə münasibətdə nə adlanır? Qürbətdə və vətəndə. Olacaq yəqin ki, antonim. Gül, balalar deyib gülsün. Bunlar da yəqin amonimdir. Bu bitki, çiçək mənasında, bu da gülmək mənasında. Cavab C variantı. Nəfs, tamah bir-birinin əvəz edə bilir, deməli sinonimdir. Aha, hansı cərgədəki sözlərin üçünü də amonim kimi işlətmək olar? Cavabımız D. Biri var, yağan qarı yerdən çürüdüm, yəni təmizlədim. Bir də var, balığın kürüsü. Biri var, muğamda təsnif. Bir də var, təsnifatına görə mən bu bölməni üç yerə böldüm. Biri var ocaq qalamaq, biri var qala, tikili mənasında, abidə mənasında. Cavab D variantı olacaq. Hansı cərgədə sözlərin üçünü də amonim kimi işlətmək mümkündür? Cavabımız olacaq Y variantı. Aşıq havası ilə oksigen, karbon, bu mənada yəni belə deyil, havadan aldığımız oksigen olacaq nə? Amonim. Saz insan, kefim yaxşıdır, kefim sazdır. Bir də var, belə deyək də, nəfəs aləti yox, musiqi aləti olacaq, saz. Sağ, biri var, deyirəm ki, inəyi sağ, bir də var, deyirəm, sağ tərəfim ağrıyır. Cavab Y variantı. Hansı cərgədə sözlərin üçünün də amonim kimi işlətmək mümkündür? Cavabımız olacaq D variantı. Dolu yağdır, isimdir. Düzdür mü? Bir var, dolu qab. Kütlə, kilogram, çəki formasında bir də var Azərbaycanda kütlənin çoxu buna inanır məsələn. Əsər, biri var əsər əlamət qalmadı, bir də var bədii əsər. Cavab D variantı. Hər üçü amonim kimi işlənə bilər. Cavabımız A variantı. Biri var, deyirəm, bağ. Məsələn, aramızdakı bağ, bir də var bağ, bostanın bağı. Sağ tərəf, biri var sağmaq. Tala, məsələn, tala isim kimi, biri var talamaq. Mənasında cavab A variantı. Hər üçü amonim kimi işlənə bilər. Cavabımız A variantı. Bel, kürək mənasında bir də var
bağda, bostanda işlətdiyimiz yeri qazmaq üçün bir vasitə. Yol, saçımı yol, getdiyim yol. Dar ağacı, bir də var, nə? Dargin. Cavab olacaq A variantı. Hər üçü amonim kimi işlənə bilər. Cavabımız olacaq A variantı. Mənim saçım. Düzdür mü? Bir də var, günəş saçdı. Daş. Bir var, su daşdı. Biri var, daş. Çıqıl, çıngıl, çağıl, belə deyək. Çağıl, çıngıl. Yəni isim də var, bir də var, daşmaq feyli. Qan. Biri var, mayi halında olan qan. Bir də var, qanmaq feyli. Cavab A variantı. Amonim kimi işlənə bilən ədəbiyyatşünaslıq terminləridir. Cavabımız olacaq D variantı. Bənd. Bilirik ki, həm ədəbiyyata termindir, həm də bənd sözü də var da, düzdür mü? Qoşma. Həm ədəbiyyata termindir, həm də nə isə qoşmaq mənasında qoşma. Yəni isim mənasında. Cavab D variantı. Amonim kimi işlənə bilən ədəbiyyatşünaslıq terminləridir. Cavabımız C. Aşıq, divan. Cavab C variantı. Sinonim sözlərdir. Cavabımız olacaq C variantı. İsimdir. Bu da sifətdir. Deməli, hər bir məqamda tərəflər eyni nitq səsində olmalıdır. Deməli, C variantıdır. İradəsiz, iradəsi olmayan olmaz. Əxlaq isimdir, həyalı sifətdir. Olmaz, bu da olmaz. Bunlar da antonimdir deyə olmaz. Cavab C variantı. Sinonim olmayan sözlərdir. Cavabımız olacaq D variantı olmuş olacaq. Vüsal isimdir, qovuşmaq feildir. O səbəbdən sinonim sayılmaz. Aha, antonim sözlərdir. Cavab C variantı olacaq. Niyə görə C-dir? Çünki tezlə cəld əks deyil. Çünki yavaşla asta əks deyil. Çünki dostla tanış əks deyil. Çünki dalgı ilə dadsız antonim deyil. Cavab olacaq C variantı. Çünki biz bilirik ki, antonimlər mütləq şəkildə kökləri eyni qalmayan olmalıdır. Demiş yağı bunu. Köklər eyni qalırsa antonim sayılmaz. Cavab C variantı olacaq. 52-də cavab C. Görə niyə C-dir? Baxın, deməli, qəm qüssə sinonimdir. Oğul uşaq antonim deyil. El oba antonim deyil. Bir dəqiqə. Aha, bağışlayın. Əziz hörmətli də bu da, deməli, antonim deyil. Cavab C variantı olacaq. 53-də. Tovuz kimi qalxdın çeşmə başından. İndi görə çeşmənin sinonimi nə olacaq? Bulaq başından. Cavab D variantı. Endim bulaq başına, yarım çıxdı qarşıma. Cavabımız əlbəttə ki B olacaq. Yəni eyni sual tipidir bu, görürsünüzmü? Cavab B. Antonim sifət cütlüklərindən ibarət cərgəni göstərək. Cavabımız olacaq B variantı. Yaxşılıq, yamanlıq, qocalıq, cavanlıq, istilik, soyuqluq. Düzdür mü? Bunlar yadda saxlayın. Baxın, yaxşılıqla yamanlıq bir-biri ilə deməli sinonim sayılır, amma daha doğrusu antonim sayılır, amma isimdir deyə olmaz. Bu da isimdir, bu da isimdir. Olmaz. Cavab B variantı olacaq. Amonim kimi işlənə bilən dilçili terminləridir. Cavabımız olacaq D variantı. Baxın, zərf, sifət, say. İndi hər birin termin kimi işlədək. İsim, sifət, say, əvəzi, zərf. Deməli, adların çəkdiyim formada termindir. Bir də var, deyirəm ki, zərfi gətir. Bağlama mənasında zərfi gətir. İnsanın sifəti mənasında, üz mənasında. Bir də var ki, birdən beşə qədər say. Deməli, bu mənalarda da artıq bildim ki, amonim kimi sayılır. 57-də cavab olacaq D variantı. 1, 4, 5. Fəsil. Məsələn, yay fəsli, yaz fəsli. Bu mənada fəsil var. Bir də var, fəsillərə bölündü bu dərs. Düzdür mü? Mən dərsi fəsillərə bölmüşəm. Xal, üzümdəki xal, bir də var, 10 xal qazandım. Alışmaq, öyrəşmək, bir də var, uyğunlaşmaq. Cavabımız olacaq D variantı. 58 cavabımız A. 1, 3, bir də 4. Bəli, min ədəd kimi var, bir də var minmək kimi. Saç, günəş işıq saçdır, bir də var saçım mənasında, insandakı saç. Qarış, isim də var, bir də var qarışmaq feyli. Cavab olacaq A variantı.
Aşağıdakı sözlərdən hansılar amonimli xüsusiyyətinə malikdir? Cavabımız olacaq B variantı. 3, 4, 6, 8. Baxın, dəm qazı var, bir də var heyvan mənasında qaz. Daha sonra yaş, mənim yaşım 27-dir. Bir də var yaş paltar. 80, yəni 80-mək, qorxmaq mənasında. Bir də var, deyirəm ki, ədəd mənasında 80 ədədi. At, biri var topu at, biri var at heyvan mənasında. Cavab olacaq B variantı. Aşağıdakı sözlərin hansılar amonimli xüsusiyyətinə malikdir? Cavabımız olacaq A variantı. 1, 3, 4, 5. Qala isim kimi var, tikili, abidə mənasında qala, biri var ocaq qalamaq. Sağ, biri var sağ tərəf, biri var sağmaq sözü. Göy, biri var səma, göy mənasında, biri var rəng mənasında. Al, qırmızı, bir də var nə isə al. Cavabımız da. Hər ikisi quruluşsa düzəltmə, antonim sözdür. Cavabımız olacaq C variantı. Açılmaq, bağlanmaq, bəli, əks mənada da antonimdir. Hər ikisi də feildir. Deməli, cavab C variantı olacaq. Məsələn, bu sadədir. Məsələn, bu sadədir. Məsələn, bu sadədir. Məsələn, bu sadədir. Deməli, sadələrdən elə cavabın C olduğunu görmüş oluruq. 62-də cavab B-dir. Alqışla qarğış hər kəsin bildiyi əks mənadır. Tab gətirmək, dözmək, düzdürmü? Tablaşmaq, dözmək, bu da sayılacaq sinonim. Tab gətirirəm nəyəsə, yəni dözürəm. Deməli, mənlik, şəxsiyyət, şərəf. İndi mən məntiqi arzılığı davam etməliyəm deyə cavab B. Heysiyyət cavab B. Məntiqi arzılığı tamamlayaq. Təbii ki, cavabımız olacaq A variantı. Amonim, sinonim çox mənalı. Yəqin ki, bu da leksikadan olan bir termin olmalıdır deyə cavab olacaq A variantı. Kökü amonim olan sözdür. Cavabımız olacaq Y variantı. Soy, biri var yeməyi, belə deyək, kartofu soy. Bir də var, deyirəm, soyumuz, nəslimiz, bizim soyumuz. Haralısan, soy hardandır, sənin soyun kimlərdəndir? Cavab Y. Biri amonimdir, cavabımız olacaq. A variantı 80 ədəd mənasında, bir də var 80 mək. İsim və fey kimi amonim ola bilməz. Cavabımız olacaq Y variantı. Danmaq, qarışmaq, boyamaq, dinmək. Baxın, mag mək qoyun, feil olduğu yazınıza düşsün. Amma divan mag olmaz. Biz bilməliyik ki, hər bir feilə mag mək qoya biliriksə, deməli, feil olduğunu ortaya çıxarır. İsim və feil kimi amonim ola bilməz. Cavabımız olacaq B variantı. Çünki qarışmaq, çalmaq, anmaq, qanmaq, qırmaq, raziyan feildir. Amma bunun isim kimi bir mənası yoxdur. Cavab B variantı. Amonim ola bilən sözdür. Cavabımız olacaq C variantı. Dik. Bitkini yerə dik. Bir də var, deyirəm ki, dik atılmaq, dik durmaq. Cavab C variantı. Amonim ola bilən sözdür. Cavabımız olacaq B variantı. Bənd. Bənd də bəli, bayaq demişdi ki, necə amonim olur? Çayın bəndi, düzdürmü? Bənd salmaq mənasında. Bir də var, misrada bənd, ədəbiyyatı termin. Misralar var, bəndlər var, düzdürmü? Beytlər var. Biri amonim deyil, cavabımız olacaq Y variantı. Üz, insanın üzü, bir də var suda üz. Mürəkkəb məsələ, bir də var qələmin mürəkkəbi. Divan tutmaq, yəni zindan mənasında divan var. Bir də var, deməli, əşya mənasında, məişət əşyası. Al, qırmızı, bir də var nəsə al. Vüsal sözünün antonimini işləndiyi variant. Cavabımız olacaq D variantı. Vüsalın əksi hicran olacaq. Nəfis sözünün sinonimi harda var görək? Cavabımız olacaq D variantı. Nəfis və zərif hər nə qədər də qəbul etməsən belə bunları deməli sinonim götürürlər. Hansı amonimlər müxtəlif nitq hissələrinə aiddir? Cavabımız olacaq Y variantı. 1, 3, bir də 4. Baxın, göy, səmada göy. Bir də var ki, deməli, göy rəng. Biri isim, biri sifət. Dolu ismi var, dolu yağdır. Bir də var dolu qab, sifət. 1, 3, 4. Kök insan, bir də var meyvənin, belə deyək, kökü.
ağacın kökü, belə deyək. 1, 3, 4. Bunlar da amonimdir, razıyam. Amma eyni nitq səsidir. Bizə müxtəlif lazımdır. Gümrah sözünün sinonimləri hansı cərgədə düzgün verilib? Cavab C. Sağlam, çevik. Hansı sözlər həm çox mənalı, həm də amonim kimi işlənilə bilir? Cavabımız B variantı olacaq. 1, 3, 4, 8. Çünki biri var, deyirəm ki, hələ ki amonimlə danışaq, insanın dili dövlət dili. Bu amonimdir. Daha sonra, məsələn, çox mənalı kimi də işlədək, qarmonun dili. Daha sonra baxaq hansına sol. Biri var, bayaq demişdik, sol tərəf, tərəf mənasında. Biri də var, gül soldur. İndi görək, sol necə məcazidir? Məsələn, rəngin solub. Deməli, sol məcazi də ola bilir. Qol, insanın qolu, imza qol və yaxud futboldakı qol bu zaman amonimdir. Bir də var ki, ağacın qolu, nə bilim, köynəyin qolu. Bu da məcazidir, yəni çox mənalı. Üz, biri var insanın üzü, biri var suda üzmək. Razısız mı? Daha sonra baxaq nəyə? Bir də var ki, məsələn, belə deyə də, olsun nə? Kitabın üzü. Bu zaman artıq məcazidir. Cavab B variantı. Hansı amonimlər müxtəlif nitq səsinə aiddir? Cavabımız A variantı olacaq. 1 və 4. Mürəkkəb. Bayaq demişdi mürəkkəbi, ona görə demirik, bunu da demişdi. Cavab olacaq A variantı. Hansı amonimlər müxtəlif nitq səslərinə aiddir? Cavabımız olacaq Y variantı. 2, 6. Baxaq, tut, meyvə mənasında isimdir. Bir də var topu tut, bu zaman feildir. Yol, saçımı yol feildir, gedilən yol isimdir. Cavab Y variantı. Misraların hansında istək sözünün sinonimi işlənmişdir? Cavabımız olacaq B variantı. İstək, arzu, düzdür mü? Bir də var dilək, arzum, istəyim, diləyim. Cavab B. Yaman sözü hansı cümlədə olduqca mənasında işlənib? Gəlin, hər bir sözdə yamanı çıxaraq, yerinə olduqca qoyaq. Hansında alınsa, cavab odur, cavabımız D. Gərayın sözü ona olduqca təsir, daha doğrusu bu olmadı, C deyirəm, D götürəm. Olduqca, düz deyirəm. Aha. Gərayın sözü ona olduqca təsir etdi. Yaman çox, olduqca çox təsir etdi. Olduqca adamdan uzaq ol. Dost olduqca gündə tanınar və s. Heç birində alınmayacaq. Cavab D variantı olacaq. 82. Altından xətt çəkmiş sözlərin hansıları amonimdir? Cavabımız C variantı. Dolu, dolu. İsim kimidir? Bir də var sifət kimi. Cavab C variantı. Sinonim və antonimlər üçün ortaq xüsusiyyət hansıdır? Cavabımız olacaq B variantı. Çünki həm sinonim, həm də antonim mütləq şəkildə eyni nitq səsi olmalıdır. Göl içrə üzürdü bir yekə qız, özünə fəxr edib uzatdı. Mən nə oxuyuram? Göl içrə üzürdü bir yekə qaz, özünə fəxr edib uzatdı boğaz. Aha, görək burada nə istəyir bizdən? Deməli, qafiyə. Bunlar amonimdir. Qaz, boğaz. Qaz bizim dəm qazımız var. Bir də var heyvan mənasında qaz. Boğaz da coğrafiyada termin var. Bir də insanda boğaz var. Cavab D variantı. Bir çıxaydım dam qayanın daşına, bir baxaydım keçmişinə, yaşına. Aha, daş var, yaş var. Yəqin ki, bu da nədir? Amonimdir. Cavabımız A variantı. Nümunədə altından xətt çəkilmiş sözlər leksik baxımından nədir? Cavabımız B variantı. Üst başını bulamaq, quyruğun bulamaq. Cavab olacaq B variantı. Hədiyə sözünün sinonimi kimi verilənlərdən biri səhvdir. Cavabımız D. Mən kiməsə hədiyə verəndə ona rüşvət vermirəm. Rüşvət vermək yaxşı bir şey deyil. Kədər sözünün sinonimi kimi verilənlərdən biri səhvdir. Cavabımız C variantı. Mən kədər bəli isimdir, hər bir isimdir, razıyam. Amma kədərlənəndə mən riqqətə gəlmirəm. Riqqət təəccüblənməkdir. Məsələn, riqqətə gətirdi bu məni, bu hadisə məni riqqətə gətirdi. Yəni, bu kədərlənmək deyil. Cavab C. Hansı cümlədə amonim kimi işlənə bilən söz var? Cavabımız C variantı.
Çünki, görək burada nə var? Baxın, biz sözü var. Biz, biri var ayaqqabını tikdiyimiz biz. Bir də var mən, sən, o, biz, siz, onlar. Aha, 90-a da baxaq. Hansı cümlədə amonim kimi işlənə bilən söz var? Cavabımız olacaq C variantı. Çünki burada həm boya var, həm yağ var. Bunlar amonimdir. Məsələn, yağ, yediyimiz yağ, bir də var yağış yağdır. Boya. Biri var rəng mənasında isim kimi boya, biri var boyamaq mənasında. Cavab C variantı olacaq. Davam eləyək sual 91 ilə. Sözlərdən biri amonim xüsusiyyəti daşıyaraq isim və feil kimi işlənə bilər. Sürü, qoyun sürüsü, bir də var sürümək feili. Cavab E variantı. Sözlərdən biri amonim xüsusiyyəti daşıyaraq isim və feil kimi işlənə bilər. Cavabımız B. Biri var çap maşını, biri var çapmaq, at çapmaq. 93. Hansı cərgədəki hər iki sözü amonim kimi işlətmək mümkündür? Cavabımız olacaq C variantı. Bar, kafe mənasında. Bir də var, deyirəm ki, meyvənin barı, dan ulduzu. Bir də var, nə isə danmaq. Cavab C. Hansı cərgədəki hər iki sözü amonim kimi işlətmək mümkündür? Cavabımız olacaq C variantı. Şeirin bəndi var, bir də var çayın bəndi. Qala, qalamaq feili var, bir də var tikili mənasında qala. Fikir versəz, demək olar ki, eyni tip sözləri soruşurlar sizdən. Cavab C variantı. Feillərdən birinin kökü amonim səciyyəli söz deyil. Cavabımız olacaq D variantı. Sol, yol, gül, yar. Hər biri amonimdir. Sol, bitki soldu. Sol tərəfim, yol, getdiyim yol, saçımı yol, gül, gül, çiçək mənasında gül, bir də var gülmək mənasında gül. Yar, qolum yarıldı, yarım mənim sözümü dinləmir. Cavabdır, ayır sözüdür sözün kökü, ayır sözünün elə bir mənası var ki, bu, belə deyək də, kitabı bir-birindən, bu kitabları bir-birindən ayır, bitdi. Feillərdən birinin kökü amonim səciyyəli deyil, cavabımız olacaq B variantı. Yaz, don, az, düz. Amonimdir. Amma şat bir mənası var. O da feil mənası. Nümunənin hansı misrasında amonim kimi işlənə bilən söz yoxdur? Cavabımız olacaq D variantı. Deməli, baxın, bu amonimdir. Bu amonimdir. Yox, bu yox. Bu amonimdir. Bu da amonimdir. Amma burada amonim yoxdur. Bir dənə budur, o da ki, çox mənalıdır. Yəni, məcazidir. İnsanın gözü və şkafın gözü. Nümunənin hansı misrasında amonim kimi işlənə bilən söz yoxdur? Cavabımız olacaq B variantı. Burada var. Burada var. Burada da var. Deməli, burada yoxdur. Cavab B. Hansı cümlədə yalnız amonim kimi işlənə bilən söz var? Cavabımız olacaq Y variantı. Çox mənalıdır. Aha, baxın. Bu da deməli çox mənalıdır. Bu da həm amonim, həm çox mənalıdır. Bu çox mənalıdır. Bu həm amonim, həm çox mənalıdır. Amma məsələn, qayın sözü burada var ki, yalnız amonimdir. Biri var mənim qayınım filan kəsdi, biri də var deyirəm ki, qayın ağacı. Hansı cümlədə yalnız amonim kimi işlənə bilən söz var? Cavabımız olacaq B variantı. Zindan amonimdir, yalnız da amonimdir. Amma bu həm amonim, həm çox mənalıdır. Daha sonra bu həm amonim, həm çox mənalıdır. Bitdi. Bu da həm amonim, həm də çox mənalı sayılır. Bu da həm amonim, həm də çox mənalı. Fikir çəkmək məcazidir. Amma bir də var, deyirəm ki, şəkil çəkir, ipi çəkir. Cavab C variantı ola bilməz, yəni. Cavab B. Bu söz yalnız amonimdir. Hansı nümunədə söz birləşməsinin tərəfləri əsas nitq hissəsinə aid olan amonimlərlə ifadə olunub? Cavab Y variantı. Aha, sol yol amonimdir və tərəflərin hər birinin bəli iki müxtəlif mənası var. Hansı nümunədə söz birləşməsinin tərəfləri əsas nitq hissəsinə aid amonimlərlə ifadə olunmayıb? Cavabımız B variantı ifadə olunub. Bəli, cavabımız B. Göyün üzü.
Göy, səma mənasında, bir də var rəng mənasında. Üz, insan üzü var. Bir də var, deməli, suda üzmək. Cavab B variantı. 103. Hansı nümunədə işarələnmiş söz amonim kimi işlənə bilər? Cavabımız olacaq A variantı. Bayaq demişik, necə idi bunun amonimliyi? Yadınıza salın. 104. Hansı amonimlər müxtəlif nitq hissələrinə aiddir? Cavabımız B variantı. Göy, gül, sağ, bir də an. Məsələn, səma mənasında göy, bir də var göy rəngi. Biri isim, biri sifət. Gül çiçək isim, gülmək feil. Sağ tərəf sifət, bir də var nə isə sağmaq, inəyi sağmaq. An, hər an, bir də var kimsə anmaq. Cavab B variantı. Hansı amonimlər müxtəlif nitq hissələrinə aiddir? Cavabımız C variantı. 2, 3, 4, bir də 6. Bayaq da bunları demişik demək olar ki, qarış isimdir, feildir, yaz isimdir, feildir, bir ədaddır, saydı, kürü, feildir, isimdir. Cavab C variantı. 106. Altına xətt çəkmiş sözlərin biri həm çox mənalı, həm də amonim kimi işlənə bilir. Cavabımız C variantı. Belə deyək, insanın dili, bir də dövlət dili amonimdir. Bir də var, deməli, qarmonun dili, piyaninanın dili, bu da məcazidir. Altına xətt çəkmiş sözlərin biri həm çox mənalı, həm də amonim kimi işlənə bilər. Cavabımız Y variantı. Qol. Bir var futboldakı qol, bir var insandakı qol. Bu amonimdir. Bir də var, deyirəm ki, çayın qolu. Bu da çox mənalıdır. Sinonimlərlə bağlı yanlış fikirdir. Cavabımız olacaq A variantı. Sinonimlər hər zaman bir-birini əvəz eləmir. Yerinə görə bəzən bir-birini əvəz etməyə də bilər. Məsələn, gözəl əsər deyə bilirəm, amma göyçək əsər deyə bilmirəm. Gözəl və göyçək sinonimdir, razıyam. Amma bir-birini əvəz eləmədi hər məqamda. Cavabımız A variantı. Amonimlərə aid edilən fikirlərdən biri yanlışdır. Cavabımız olacaq B variantı. Qramatik şəkildə artırmaqla qətiyyən amonimli düzəltmək olmaz. Çünki amonimlərdə demişik ki, başlanğıc formalar eyni qalmalıdır. Qramatik şəkildə də başlanğıc formaya daxil olmur deyə bunlar amonimli yarada bilməz. Antonimlərlə bağlı səhv fikir hansıdır? Cavabımız olacaq D variantı. Mürəkkəb sözlər antonimli yarada bilmir, yarada bilər. Onun heç bir fərqi yoxdur. Yəni, biz məhdudlaşdırmırıq ki, sadə düzəltmə mürəkkəbini hansı yaradır, hansı yaratmır. Heç bir fərqi yoxdur. Yetər ki, nitq hissələri eyni olsun. Amonimlər, belə deyək, nitq hissələri ya eyni, ya da müxtəlif olsun. Başqa bir fərqimiz yoxdur. Bir də mənaları mütləq şəkildə fərqli olmalıdır. Amonimlərlə bağlı səhv fikirdir. Cavabımız C variantı. Deməli, cinas qafiyələr bunlar, deməli, bura aid deyil. Yəni, amonim sözlərdən ibarət olmağı fikri səhvdir. Cavab olacaq C variantı. 112. Cümlələrin birində amonim söz həm isim, həm də feil kimi işlənmişdir. Cavabımız C variantı olacaq. Görək, burada amonim söz hansıdır? Yaz, yazmaq feili var, bir də var yaz ismi. Cavabcı. Cümlələrin birində amonim söz həm isim, həm də feil kimi işlənə bilir. Cavabımız A variantı olacaq. Qan ismi, qanmaq feili. Nümunədə işarə edəmiş sözün sinonimidir. Şaxtalı, yəqin ki, olacaq sazaqlı. Cavab A. Nümunədə işarə edəmiş sözün sinonimidir. Qoynu, yəqin ki, qucağı olacaq. Səhv fikir hansıdır? Cavabımız Y variantı. Sinonimlər bədii ədəbiyyatda cinas qafiyə yaratmağa xidmət etmir. Bunlar artıq, yəni, belə deyək, əzbərə dayanıqlı olan bir hissələrdir. Uyğun ifadə ilə cümləni tamamlamalıyıq. Amonimlər çox mənalı sözlərdən fərqli olaraq, tamamilə fərqli məna bildirir yox. Belə deyək də, bəli, çox mənalı. Eyni mənada qalır, amma biri həqiqi, biri məcazidir. Amma amonimlər, bəli, çox mənalıdan fərqli olaraq mütləq şəkildə müxtəlif, fərqli bir məna verməlidir. Yəni, amonimin çox mənalının əsas fərqi amonimin müxtəlif məna verməsidir. Sinonimlərlə bağlı səhv fikirdir. Cavabımız D variantı. Bədii nitqdə təzad yaratmaq üçün istifadə olunur. Təzadı antonim yaradır. Antonimlərə bağlı səhv istəyir. Cavabımız B variantı.
biri digərini əvəz edirsə, yersiz təkrarların qarşısı alınırsa, bu sinonim sayılmalıdır. Biri amonim frazeoloji birləşmə hesab oluna bilər. Cavabımız Y variantı, başa vurmaq. Demişik ki, o bütün etdiklərin mənim başıma qaxınc elədi. Bir də var, deyirəm ki, mən təhsilimi nə etdim, başa vurdum. Hansı cümlədə bütün sözlər qarşılığı ilə əvəz etmək olar? Cavabımız olacaq A variantı. Yəni, bütün sözləri qarşılığı ilə əvəz etmək o deməkdir ki, yəni, hər bir sözün sinonim olsun. Cavab olacaq A variantı. Millətimiz, düzdürmü, bu formada olacaq. Torpaq uğrunda vuruşanları unutmur. Yəni, hər birin biz qarşılığı ilə əvəz etmiş olarıq. Cavab A. Hansı cümlədə bütün sözləri qarşılıq ilə əvəz etmək olar? Cavabımız olacaq D variantı. Yurdumuz başdan başa gün üstünə çevrildi. Məsələn, yurdumuz bizim vətənimiz ola bilər, yurdumuz ola bilər, düzdürmü? Başdan başa tamamilə və s. Cavab D variantı. Hansı nümunədə antonim söz yoxdur? Cavabımız olacaq B variantı. Məsələn, ağa nökər, göy yer, gecə gündüz, dost düşmən. Cavab B variantı. 124. Eyler-Venn diagramını tamamlamalıyıq. Şam, bir də göz var. Düzdürmü? Bir də bunun ortağını tapmalıyıq. Ortağı odur ki, həm amonim, həm də çox mənalı olan bir söz tapmalıyıq. Cavabımız Y variantıdır. Yəni, bu amonimdir, bu çox mənalıdır. Bir də isə həm amonim, həm də çox mənalı olan bir söz tapmalıyıq. Cavab olacaq qol sözü. Eyler-Venn diagramını tamamlayaq. Amonim və çox mənalı verib, indi həm amonim, həm də çox mənalını tapmalıyıq deyə cavabımız olacaq Y variantı. Sual işarəsinin yerinə yazıla biləcək sözü müəyyən etməli, cavabımız olacaq A variantı. Çünki həqiqətən də amonimlər həqiqi mənalı olur, mənalar arasında yaxınlıq olmur, həm eyni, həm də müxtəlif nitsəsinə aid olur, həm ümumi, həm də xüsusi isim kimi işlənə bilmir, cavabımız olacaq A variantı. Uyğunsuzluğu göstərin, cavabımız C variantı. Məsələn, aşkar bir gecə idi, olarmı? Xeyr, olmaz. Qəzəbindən bağbanın gözləri qızarıb olar, qarşısına çıxan bütün maniyələri cəsarətlə dəf edirdi olar, zalı izlas üçün hazırlamağı tapşırdıq olar, cəmat danışır ki, onun getməsinə siz səbəb olmuşsunuz olar. Deməli, hər birində uyğun gələn sözləri çıxarıb yerinə bunları qoymalıyıq. Hansını da qoya bilmiriksə cavab odur. Cavab C. Uyğunsuzluğu müəyyən edək cavabımız olacaq B variantı. Dərhal, çevik, gec. Deməli, belə deyək, dərhalın sinonimi çevik ola bilməz. Dərhal, gəl, cəld mənasında, belə deyək, bu dəqiqə, həmin an mənasında da düzdürmü, çevik demək deyil. Cavab olacaq B variantı. Ayrılıqda antonim olan sözlər hansı cümlədə biri sifət digərə zərf kimi iştirak edir? Cavabımız olacaq Y variantı. Görək, niyə? Baxın, ayrılıqda antonim olan hansı sözlər cümlədə biri sifət digəri zərf. Pis, yaxşı. Düzdür mü? Bunlar antonimdir. Pis, yaxşı. Amma pis burada zərfdir, yaxşı burada sifətdir. Çünki pisin yanında hərəkət gəlib, yaxşının yanında isim gəlib. Doğru, yalan. Bunlar belə deyək, əksdir bir-biriylə. Amma doğrunun yanında hərəkət gəlib, yalanın yanında söz gəlib. Deməli, biri feildir, biri zərfdir, biri isə sifətdir. Cavab olacaq Y variantı. Bir-biri ilə sinonim olan sözlər hansı misrada işlənib? Cavabımız olacaq D variantı. 1 və 3. Aha, bir-biri ilə sinonim. Baxın, çağ, bir də vaxt. Cavab olacaq D variantı. Hansı nümunənin tərkibində əsas nitq hissəsinə aid amonim işlənmişdir? Cavabımız olacaq Y variantı. Baxın, siz nə gözəlsiz yollara yollar, nə burada ədatdır və bir sual əvəzliyi kimi də bunun amonimi var. Cavab Y. Hansı nümunənin tərkibində əsas nitq hissəsinə aid amonim işlənmişdir? Cavabımız D variantı olacaq. Baxın, deməli, sal amonimdir. Biri var sal qaya, biri var yerə sal. Cavab olacaq D variantı. 133.
Birində feil və isim, digərində əvəzli və isim kimi işlənə bilən amonimlərin olduğu misraları müəyyən edək. Cavabımız A-dır. 1 və 3. Baxın, feil və isim istəyir. Bir də var əvəzli və isim. Gəlin buradan başlayaq. Biz. Həm əvəzli kimi var, mən, sən, o, biz, siz, onlar. Həm də ayaqqabı mənasında olan biz var. Düzdür mü? Deməli, budur. Bir də günəş qızı, qızır, çimirik. Qız sözü var. Biri var qız ismi, biri də var qızmaq feili. Cavabımız A. Birində feil və isim, digərində əvəzli və isim kimi işlənə bilən amonim sözlərin olduğu misraları müəyyən etməli. Cavabımız D variantı olmuş olacaq. 1 və 2. Baxın, feil və isim, əvəzli və isim. Bax, əvəzli və isim olur bu. Bu da, məsələn, feil və isim olmuş olur. Cavab D variantı. Hansı amonimlər eyni nitqisəsinə aiddir? Cavabımız olacaq B variantı. İsim, isim, isim. Yəni, hər biri amonimdir və hər biri də eyni nitqisəsi olur. Hansı amonimlər eyni nitqisəsinə aiddir? Cavabımız C variantı. İsim, isim, isim. Hər biri mənasında isimdir. Sifətlərdən hansıların amonimi isimdir? Cavabımız C variantı. 1, 3, 5. Oynaq sifəti var. Bəstə, boy mənasında bəstə var. Dolu qab mənasında dolu var. Bunlar sifətdir. Oynaq sümüyü. Bəstə, musiqi bəstəsi, bir də var dolu yaddır. Cavab olacaq C variantı. 138. Sifətlərin hansılarının amonimi isimdir? Cavabımız olacaq Y variantı. 3, 4, 5. Buruq sifəti var. Buruq saç, tər, məsələn, çiçək, təmiz, təzə mənasında, dar, küçə. Bunlar sifətdir. Bir də var buruq, neft buruğu. Nə, tər, bir də var dar, nə, dar. Cavab Y variantı. Müxtəlif nitq hissələrinə aid amonimləri müəyyən edək. Cavabımız olacaq B variantı. 2, 3, 4, 5, 9. Həqiqətən də müxtəlif nitq hissəsinə aiddir. Məsələn, yar, nə et, feildir. Bir də var yarım bizə qonaq gəlib isim. Buruq bildiyi sifət və isimdir. Sarı, hətta 3 mövqey var. Sifət var, feil var. Bir də qoşma var. Deməli, bu da müxtəlif oldu. Göy bilirik səma mənasında, bir də rəng mənasında. Deməli, cavab B. Deyiliş və yazılışı eyni olan, lakin amonim olmayan sözləri müəyyənləşdirək. Cavabımız D olacaq. 1, 4, 5. Baxın, deyiliş və yazılışı eynidir. Lakin amonim deyil. Bir var deyirəm ki, filankəs qocallar, düzdür mü? Filankəs qocallar deyəndə onun başlanğıcı qocaldır. Bir də var deyirəm ki, qocallar gəldi, onun da başlanğıcı budur. Yaradan ağırlı bir şey yoxdur. O zaman başlanğıc budur. Yaradan Allahdır. Bu zaman başlanğıc budur. Yazılar xoşuma gəlmədi. Bir də var, kimsə dərsə yazılar. Deməli, hər birinin müxtəlif oldu, belə deyək də, amonim olmadı. Çünki başlanğıc formaları müxtəlif oldu. 141. Klasteri tamamlamalıyıq. Cavab olacaq 3 və 4. Çünki sinonim sözləri istəyir. Hədiyə, bir də bəxşiş. Cavab 3 və 4. Hansı amonimlər müxtəlif nitq hissələrinə aiddir? Cavabımız olacaq 2, 3, 4. Hansı amonimlər müxtəlif nitq hissəsinə aiddir? Cavabımız olacaq 1, 2 və 3. Hansı amonimlər müxtəlif nitq hissəsinə aiddir? Cavabımız 1, 3, 5. Bunları niyə bu cür deyirəm? Çünki fikir verirəm ki, hər birini bayaqdan dəfələrlə amonimliyin göstərmişik. Amonim kimi işlənə bilən variantlar 1, 2, 3, 6. Mürəkkəbi bayaq demişik. Uçmaq, biri var ev uçur, biri var quş uçur. Bulamaq, biri var quyruğun buluyur, biri var üstün buluyur. Boya, rəng mənasında, biri var boyamaq mənasında. Cavab 1, 2, 3, 6. Amonim kimi işlənə bilər, cavabımız olacaq 2, 3, 5, 7. 2, 3, 5, 7. Xalı demişik.
yarı, məsələn, yarı yerə böl. Bir də var, deyirəm ki, kimdənsə yarımaq. Bit, saçda bit, bir də var, bitmək. Zərfi də bayaq demişdi, 2, 3, 5, 7. Hansı nümunələrdə amonimli olan söz işlədilib? Cavabımız olacaq 1, 2, 5. 1, 2, 5. Aha, say, boya. Bir də nə olacaq? Qazan. Cavab olacaq 1, 2 və 5. Say əsas nitq hissəsində var, bir də var 1-dən 5-ə qədər say. Boya ismi var, bir də boyamaq fiili var. Qazanmaq. Biri var, məsələn, hədiyyə qazan, bir də var qab-qacaq mənasında qazan. Cavab 1, 2, 5. Nümunədə nömrələnmiş sözlərin hansılar amonimli xüsusiyyətinə malikdir? Cavabımız 2, 4, 5. Qız ismi qızmaq fiili. Göy, səma, bir də var göy rəng. Gül, bitki mənasında bir də var gülmək fiili. Cavab olacaq 2, 4, 5. Nümunədə nömrələnmiş sözlərin hansıları amonim kimi işlətmək olar? Cavabımız olacaq 2, 4, 6. Qanmaq fiili, bir də var qan, maye mənasında. 4, göy, səma, bir də var göy rəng. Yol, saçımı yol, bir də var getdiyim yol. Hansı amonimlər müxtəlif nitq hissələrinə aiddir? Cavabımız olacaq 2, 4, 5. Deməli, 2, 4, 5. Bunlar da bayaqdan demişik. Hansı amonimlər müxtəlif nitq hissələrinə aiddir? Cavabımız olacaq 1, 3, 4. Biri var kebabın şişi, bu zaman isimli. Biri var şişmək feyli. Daha sonra qarış, ismi qarışmaq feyli. Daha sonra çaş, göz, çəp göz. Bir də var çaşmaq feyli. Cavab 1, 3, 4. Hansı amonimlər müxtəlif nitq hissəsinə aiddir? Cavabımız olacaq. Deməli, 2, 4, bir də 6. Buruq, bayaq demişik. Çapı da bayaq demişik. Bunda dəfələrlə deyirik. Cavab 2, 4, 6. Nümunələrin hansında bir-birlə amonim olan sözlər işlənib? Aha, cavabımız olacaq 1 və 3. Məsələn, bağlı, bağlı. Düzdür mü? Buladı, buladı. Cavab 1 və 3. Hansı nümunələrdə bir-birlə amonim olan sözlər var? Cavabımız 1, 5. Düz, düz. Mürəkkəb, mürəkkəb. Hansı nümunələrdə bir-birlə amonim olan söz var? Cavabımız olacaq 1 və 4. Boya, boya, mürəkkəb, mürəkkəb. Hansı amonimlər eyni nitq hissəsinə aiddir? Cavabımız olacaq 4 və 5. Bar, bir də 5. Çən isimdir hər bir mənasında. Bu isim və feildir. Bu isim və sifətdir. Bu da isim və feildir. Hansı amonimlər müxtəlif nitq hissəsinə aiddir? Cavabımız olacaq 3 və 4. Oynaq sümüyü bir də var. Oynaq insan. Səksənmək feil mənasında bir də var ədəd mənasında. Verilmiş nümunədə altına xətt çəkilmiş sözlər semantik baxımdan nə sayılmalıdır? Aha, baxaq görə nə sayılmalıdır? Yer var, göy var, dost var, aşina var. Cavabımız olacaq. Deməli, görək nə olacaq? Amonim, sinonim, antonim, bir də çox mənalı. Cavab olacaq 1, 2, 4, 5. 162. Bir-birlə amonim olan sözlərin işləndiyi cümləni müəyyən edək. Cavabımız olacaq 2 və 5. Çap hərflərlə yazmağa icazə verilmişdir. Kərəm atı sürətlə çapırdı. Amonimliyini gördük. Bir də 5-də. Poç şöbəsi daşdan tikilmiş 2 mərtəbəli binada yerləşirdi. Aramsız yağan yağış çayın daşmasına. Cavab 2 və 5. Uyğunluğu müəyyən edək. Cavabımız olacaq nə? Eyni nitq hissəsinə aid olan amonimdir. A və D. Həqiqətən də eyni nitq hissəsinə aiddir. Müxtəlif nitq hissəsinə aid olan amonimdir. Bu da olacaq B və Y. 1 A, D, 2 B, Y. Uyğunluğu müəyyən edək. Eyni nitq hissəsinə aiddir. C və Y. Ləpə, dəniz ləpəsi, bir də var fındıq ləpəsi. Kürək də bildi, eyni nitq hissəsidir, isimdir hər iki mənasında. 1 C, Y. 2 olacaq nə? Olacaq A, D. 2 də A və D.
Sözlərdə amonimin hansı nitqlər arasında olması ilə bağlı uyğunluğu müəyyən edək. Cavabımız aha, olacaq nə? İsim üstə isim. Məncə 1C. Başqa hələ ki yoxdur. 2-yə baxaq. İsim, sifət. Yəqin ki 2-yə aiddir B. Aha, əla 2B. Bir də 2-yə aiddir D. 3-ə də aiddir A. Cavab da bu formada olacaq. Sözlərdə amonimin hansı nitqlər arasında olması ilə bağlı uyğunluq? Deməli, 1 isim müstəqil isim olacaq çən. İsim və sifət olacaq dolu, bir də mürəkkəb. İsim və fe'l də olacaq, isim və fe'l də olacaq qax. Frazeoloji birləşmələr sual 1. Könlünü oxşamaq, boynuna almaq, ağzına su alıb oturmaq, kefi açılmaq. Hər birinin antonimini tapmalısan. Cavab B. Könlünü oxşamaq, xətrinə dəymək, boynuna almaq, yaxasını kənara çəkmək, ağzına su alıb oturmaq, xətrinə dəymək, daha doğrusu dilotu yemək. Bir də olacaq 1. Kefi açılmaq, qanı qaralmaq. Yəni, hər birinin ardıcıl olaraq antonimini tapmalıyıq. Cavab B. Frazeoloji birləşməni müəyyən edək. Cavabımız olacaq B variantı. Çünki biz bilirik ki, ol, et ilə frazeoloji birləşmə düzəlməz. Çünki ol, et, bil ilə düzələn sözlər mürəkkəb tərkibi fail sayılır. Mürəkkəb tərkibi fail də birləşmə sayılmaz. Cavab olacaq B variantı. Dilotu yemək frazeoloji birləşməsinin antonimi hansıdır? Cavabımız olacaq D variantı. Dilotu yeməyin mənası çox danışmaqdır. Çox danışmağın da əksi ağzına su alıb oturmaqdır. Frazeoloji birləşmələrdən ibarət olan cərgəni müəyyənləşdirməli. Cavabımız D variantı. Çünki, məsələn, sahilə çıxmaq məcazi deyil. Həll etmək, yaxşı olmaq, bunlar bayaq dedi ki, mürəkkəb tərkibi feildir və onlar da birləşmə yaratmaz. Bu da ol, et, bil ilə düzəlib deyə birləşmə yaratmaz. Cavab olacaq D variantı. Məsələn, su gətirmək məcazi deyil, ağa həqiqidir. Cavab D. Frazeoloji birləşmələrdən biri amonim kimi işlənə bilər. Cavabımız olacaq B variantı. Üz verdim, astar istədi, bir də hadisə üz verdi. Hansı cərgələrdə sinonim frazeoloji birləşmələr verilib? Cavabımız olacaq B variantı 1, 2, bir də 4. Kimisə adı dildən dilə düşdü. Yəni, kimsə ağızdan ağıza gəzdi, kimisə adı ağızdan ağıza gəzdi. Könlümdən keçir ki, yüksək bal yığım, ürəyim istəyir ki, yüksək bal yığım. Özümdən çıxıram, əsəbləşirəm, hirsim başıma vurur, əsəbləşirəm. Deməli, bir-biri ilə sinonim oldu 1, 2 və 4 B variantı. Frazeoloji birləşməni müəyyən etməliyik. Ağacı kəsmək həqiqətdir. Gedə bilmək mürəkkəb tərkibi feildir. Başdan çıxarmaq. Cavab Y. İşdən həqiqətən çıxa bilirəm. Sözündə hikməti var. Cavab olacaq Y variantı. Köksünü ötürmək, ürəyini boşaltmaq sayılır. Cavab A variantı. Frazeoloji sinonimləri olan cərgəni göstərək. Cavabımız B variantı. Məsələn, pilləkənləri çıxıram, haldan düşürəm, yəni nəfəsim kəsilir. Ağız büzmək frazeoloji birləşməsinin antonimini müəyyən edək. Cavabdır. Məsələn, yemək qarşıma qoyulub, ağzımı büzürəm ki, bu nə yeməkdir, xoşum gəlmədi. Amma bir də var, deyirəm ki, bu yemək mənim xoşuma gəldi, əksi budur. Çarşab qalmaq ifadəsi hansı frazeoloji birləşmə ilə əvəz edilə bilər? Cavab ye. Məsələn, o qədər problemim var ki, çaşıb qalmışam ki, nəyi yerinə yetirim? Yəqin ki, kələfin ucunu itirmişəm, bilmirəm ki, nəyi necə edim. Hansında frazeoloji sinonimlər verilib? Cavabımız olacaq B variantı. Vəzdə gəlmək, şövqə gəlmək frazeoloji sinonimdir. Canını oda yaxmaq frazeoloji birləşməsinin sinonimi. Cavabımız olacaq A variantı. Dəridən qabıqdan çıxıb. Məsələn, mən sənə görə canımı oda atıram. Yəni, mən sənə görə
dəridən qabıqdan çıxıram. Ağız açmaq frazioloji birləşməsinə hansı məna uyğun gəlir? Cavabımız C. Məsələn, mən ağız açıram ki, mənə borca pul ver. Yəqin ki, mən xahiş edirəm ki, mənə borca pul ver. Məna deyəndə ol, et, bili götürə bilirəm. Amma sinonim, antonim, amonim deyəndə ol, et, bili götürə bilmərəm. Cavab C. Aman verməmək frazioloji birləşməsinin antonimi hansıdır? Cavabımız A variantı. Məsələn, o mənə aman vermir, o mənə əksinə mərhəmət göstərir. Deməli, əksidir. Əldən düşmək frazioloji birləşməsinin sinonimi hansıdır? Cavab Y. Əldən düşdüm, taqətdən düşdüm, nəfəsim kəsildi. Qəlbinə dəymək frazioloji birləşməsinin antonimi nədir? Cavab A. Qəlbinə dəyirəm, könlünü alımda, düzdürmü? Qəlbinə dəymişəmsə onun əksi gedim, üzr istəyim, yəni könlünü alım. Davam edək 18-lə. Cümlələrin birində frazioloji birləşmə işlənmişdir. Cavabımız olacaq B variantı. Əlini üzüb. Baxın, frazioloji birləşmə var. Cavab B. Cümlələrin birində frazioloji birləşmə işlənib. Cavabımız olacaq Y. Baxın, cin atına minmək həqiqətən də frazioloji birləşmədir. B variantından çaşmayın. Burnunun ucu göynəmək razıyam. Frazioloji mənası var birləşmə kimi. Amma baxın, görün, nədən burnun ucu göynəyib. Əgər darıxıb burnun ucu göynəyibsə, o zaman frazioloji birləşmədir. Yox, əgər soyuqdan göynəyibsə, o zaman o həqiqətdir. Cavab Y. Başından tüstü çıxmaq frazioloji birləşməsində hansı məna uyğun gəlir? Cavabımız olacaq A variantı. Yanıb yaxılıram, başımdan tüstü çıxır sanki. Frazioloji birləşmələrdən biri aldatmaq mənasına uyğundur. Cavabımız olacaq D variantı. O mənə aldadır, o mənim gözümə külüfürür, o mənim gözümdən pərdə asır. Cavabdır. Frazioloji birləşmələrdən biri sevinmək mənasına uyğundur. Cavabımız olacaq Y variantı. Yüksək bayılmışam, sevinirəm, qanad alıb uçmaq istəyirəm. Qanad asıb uçmaq istəyirəm. Cavab Y. Frazioloji birləşmələrdən biri mürgüləmək mənasını verir. Cavabımız olacaq B. Biraz mürgülüyüm, gəlirəm. Biraz gözümün acısın, alım, gəlirəm. Frazioloji birləşmələrdən birinin sinonimi düzgün verilməyib. Düzgün cavabımız olacaq A variantı. Ürəyini qırmaq, ürək düşmə deyil. Düzdürmü? Yəni, mən kiminsə ürəyin qırramsa, kiminsə ürək düşmür ki. Deməli, səhv verilib. Frazioloji birləşmələrdən birinin sinonimi düzgün verilmişdir. Cavabımız olacaq C variantı. Qəlbinə yol tapıram. Məsələn, mən onun qəlbinə yol tapdım. Mən onun ürəyini ələ aldım. Hansı cərgələr sinonim frazioloji birləşmələrdən ibarətdir? Cavabımız olacaq C variantı 1 və 4. Dəridən qabıqdan çıxmaq, həqiqətən də məsələn, mən miqə qəbul olmaq istəyirəm. Həqiqətən də buna görə dəridən qabıqdan çıxıram, gecəmi gündüzümə qatıram. Bir də var, əldən ayaqdan düşmək, nəfəsi kəsilmək. Cavab olacaq 1 və 4. Cümlələrdən birinin xəbəri frazioloji birləşmələ ifadə edilməyib. Cavabımız olacaq A variantı. Polad dayaqlar üzərində körpülər quruldu. Yəni, polad dayaq üzərində körpü qurula bilər də. Deməli, burada bir məcazi ifadə yoxdur. Cavab A. Hansı cümlələrdə frazioloji birləşmələr antonimliyi təşkil edir? Cavabımız D variantı olacaq. Baxın, xoşuna gəlmək. Bir də var, onun əksi kimi acığına gəlmək. Cavab D variantı. Əsəbləşmək sözünün frazioloji birləşmə ilə ifadə olunmuş sinonimləri hansı sıradadır? Cavabımız olacaq Y variantı. Cin atına mindim, özümdən çıxdım, hətta zəncir çeynədim. Deməli, əsəbləşməyin sinonimləri bunlardır. Biri frazioloji birləşmənin həm özü, həm də onun sinonimi və antonimi hansı sıradadır? Elə bir ki, elə sıra seçməli ki, həm frazioloji birləşmə olsun, həm onun deməli, sinonimi həm də antonimi olsun. Cavab A variantı. Cana doymağın sinonimi boğaza yığılmaq, əksi də ləzzət almaq deməkdir. Cavab A variantı. Bir frazioloji birləşmənin həm özü, həm də onun sinonimi və antonimi hansı sıradadır? Cavab C. Çiçəyi çatlamaq sevinmək mənasındadır. Kefi açılmaq sevinmək mənasındadır. Onun əksi isə qəm dəryasına batmaq sayılır.
Frazeoloji birləşmələrlə bağlı səhvi müəyyən etməli. Cavabımız C variantı. Duman çəkildi ya yağış kəsti. Bunlar əslində, yəni frazeoloji bir birləşmə deyil, bir həqiqətdir bu. Yağış kəsə bilir, duman da çəkilə bilir. O səbəbdən cavab C variantı. Frazeoloji birləşmələrlə bağlı səhv fikri müəyyən edək. Düzgün cavabımız olacaq A variantı. Qaş qabağı yer süpürmək və bikef olmaq sinonim frazeoloji birləşmə deyil əslində. Baxın, səhv istəyir. Çünki biz bayaq dedik ki, ol, et, bil ilə düzələn sözlər frazeoloji birləşmə yaratmaz. Nə yaradar? Mürəkkəb tərkibi feil yaradar. O səbəbdən bikef olmaq, xoşbəxt olmaq bunlar frazeoloji birləşmə deyil. Yəni, desək ki, qaş qabağı yer süpürməyin mənası bikef olmaqdır, bu düz olardı. Cavab A variantı. Frazeoloji birləşmələrlə bağlı səhv fikirdir. Cavabımız olacaq D variantı. Tərəflərinə ayrı-ayrı da sual verilir. Xeyr, yadda saxlayın. Frazeoloji birləşmələrin tərəfləri ayrılmır. Ümumilikdə bir söz kimi sual verilir. Cavab D. Frazeoloji birləşmələrlə bağlı səhv fikirdir. Cavabımız 35-də olacaq A variantı. Formaca dəyişmir. Formaca dəyişmək frazeoloji birləşməyə qrammatik şəkildə əlavə etməkdir. O da ki, frazeoloji birləşmələrə qrammatik şəkildə əlavə edə bilirik. Məsələn, can verənlər, can verənlərimiz, düzdürmü? Cin atına mindirdi. Formaca dəyişmək frazeoloji birləşməyə qrammatik şəkildə artırmaqdır. Cavaba. Biri ammonim frazeoloji birləşmə hesab oluna bilməz. Cavabımız olacaq D variantı. Çünki dilotu yemək məcazidir, azizim, amma ammonim məcazi deyil də, yəni bir mənası var, o da çox danışmaq. 37. Bəndlərdən birində ammonimli olan frazeoloji birləşmə işlənib, cavab C variantı. Vurdu başa, yəni başa vurmaq, bir var qaxınc eləmək, bir də var bitirmək. Hər iki mənasında nə sayılır? Məcazi sayılır. Dəridən qabıqdan çıxmaq ifadəsinin leksik mənası ilə bağlı səhvi müəyyən etməli. Cavabımız C variantı. Mən dəridən qabıqdan çıxıram ki, daha çox yüksək bal yığım. Düzdürmü yüksək bal yığım? Mən dəridən qabıqdan çıxanda sizcə özümdən mi çıxıram? Əsla. Cavabımız olacaq C variantı. Can deyib can eşitmək ifadəsinin leksik mənası ilə bağlı səhvi müəyyən etməli. Cavab Y. Xoşa gəlmək ifadəsi ilə sinonimdir. Əsla can deyib can eşitmək, xoşa gəlmək ilə sinonim deyil. Cavab Y variantı. 40. Tərkibində ammonimli olan sabit söz birləşməsi işləmiş cümləni göstər. Qısası, ammonim frazeoloji birləşməni göstər. Cavabımız olacaq nə? D variantı. Baxın, can vermək, söz vermək. Üz vermək. Bunlar frazeoloji ammonim sayılacaq. Aha, 41. Bir-birinin sinonim olan frazeoloji birləşmələrdir. Cavabımız 1, 4, 6. Cana doymuşam, boğaza yığılmışam, təngə gəlmişam. Bir-birinin sinonimidir. Bir-birinin sinonim olan frazeoloji birləşmələrdir. 1, 2, 6. Cin atına minirəm, zəncir çeynirəm. Özümdən çıxıram. Hansı nümunələrdə frazeoloji birləşmələr cümlənin baş üzvləri yerində işlənib? Cavabımız olacaq 1, 2, 5. Nə? Gözünün acısını almaq mübtədadır. Nə edirdi? Qaş qabağı yer süpürürdü. Bunlar da bir yerdə xəbərdir. Nə? Özündən çıxmaq. Bu da mübtədadır. 1, 2, 5. Cümlələrdəki frazeoloji birləşmələrin antonimlərinin ardıcılığını müəyyən edək. 3, 2, 4, 1. İncidəndə gərək könlünü almağı da bacarasan. Yəni, bunun antonimi. Kimisə könlün alıramsa, onun əksi xətrinə dəyməliyəm. Bunlara yiyə durmaq hər adamın işi deyil. Yiyə durmaq, sahiblənmək də boynundan atmaq isə sahiblənmək deyil. Deməli, əksi 2-dir. İşin ağırlığını görən kimi yaxasını kənara çəkdi. Yəni, uzaqlaşdı işdən. Amma buna baxın, işi boynuna götürür. Deməli, əksi budur. İşin həll olunduğunu görəndə keyfi duruldu. Məncə, əksi nə olacaq? Qanı qaraldı. Cavab olacaq 3, 2, 4, 1. Əgər bu PDF-i əldə etmək istəyirsinizsə,
077-598-38-00 nömrəsinə WhatsApp üzərindən yaza bilərsiniz.